Salam, axşamınız xeyir olsun, hörmətli iştirakçılar. Hər birinizi salamlayıram. Təşəkkür edirəm bu günləri vaxt ayırıb bizim webinarınıza qoşulduğunuz üçün. Mən Ömər Quliyev, Amerika İnkişaf Agentliyi olan USAID-nin özəl sektorun inkişafı layihəsində biznes mühitinin inkişaf etdirilməsi layihəsində biznes mühitinin inkişaf etdirilməsi üzrə menecer vəzifəsində çalışıram və bu günləri təşkil etdiyimiz webinarı bizim layihənin tərəfdaşları olan Bir Pəncərə İxraca Dəstək Mərkəzi və Kapital Bankı mütəxəssislərlə birgə həyata keçirdik. Nizat müəllim Hacızadə bu günləri Bir Pəncərə İxraca Dəstək Mərkəzini təmsil edəcəkdir və həmçinin bizim Kapital Bankdan olan hörmətli mütəxəssislərimiz Nuranə xanım Quliyevanı təqdim eləmək istəyirdim sizə. Nuranə xanım Kapital Bank Səhmdar Cəmiyyətinin baş ofisində Sənədli Əməliyyatlar Şöbəsinin menedjeri vəzifəsində çalışır. Növbəti bizim məruzəçimiz Bəhruz müəllim Camalov. O da Kapital Bank Açıq Tipli Səhmdar Cəmiyyətinin baş ofisində koordinasiya və analitika şöbəsinin menedjeri vəzifəsində çalışır. Biraz da önceden esas mövzuya keçməmişdən qabaq istəyirəm mən öz layihəmiz haqqında qısa olsa sizin diqqətinizə müəyyən bir informasiya sizin diqqətinizə çatdırım. Deməli Amerika Beynəlxalq İnkişaf Agentliyi USAID tərəfindən maliyyələşdirilən özəl sektorun inkişafı layihəsi, qeyri-neft sektorunun inkişafı prosesinə töhfələrin verilməsi, mikro, kiçik və orta sahibkarlıq üçün biznes mühitinin təkmilləşdirilməsi və Azərbaycanda aparılan iqtisadi islahatların dəstəklənməsi məqsədlərinə xidmət edir. Layihə həmçinin dövlət və özəl sektor arasında tərəfdaşlığın dərinləşməsi və sahibkarların ixlas potensialının artırılması məqsədlərində hədəf istiqaməti kimi seçmişdir. Bugün Bir Pəncərə İxraca Dəstək Mərkəzi və Kapital Bank Asıcı mütəxəssisləri birgə sahibkarlar üçün təşkil olunan ixal-ixrac əməliyyatlarında maliyyə alətləri mövzusundakı webinarımız xarici ticarətlə bağlı ölkədə mövcud olan maliyyə xidmətlərinin işıqlandırılması məqsədi daşıyır. Onu da qeyd edeyim ki, bu mövcud olan maliyyə xidmətlərindən əlavə biz o maliyyə xidmətlərinin tətbiqində yaranan problemlər və yaxud da hər hansı bir praktiki bir təcrübəni də sizlə bölüşəcəyik bu günləri. Hamımız bilirik ki, ixrac fəaliyyəti hər bir istehsalçı üçün arzu olunan fəaliyyət hesab olunsa da, onun praktiki olaraq həyata keçirilməsi bir çox mərhələlərlə bağlıdır. Bazar araşdırmaları, rəqabət qabiliyyəti məhsulun istehsal olunması, alıcı ilə müqavilənin bağlanması, sənədləşmə, daşınma, ambar fəaliyyəti və ödənişlərin idarə olması həmin prosesin ayrılmaz mərhələləri hesab olunur. Bugünkü mövzumuz qeyd etdiyimiz mərhələlər arasında ödənişlərin idarə olunmasını daha çox əhatə edir. Və öncə mövzumuza keçid almamışdan qabaq istərdim ölkəmizdə bu dəqiqə ixracla bağlı mövcud vəziyyətin haqqında Nizat müəllim bizi məlumatlandırsın və sonra sözü verək digər məruzəçilərimizə. Nizat müəllim, sizi bir də xoş gördük. Buyurun, sizindir. Təşəkkür edirəm, Əsəvər müəllim, əziz dostlar. Hörmətli sahibkarlar, ilk növbədə bizim ümumi elanımızı, dəvətimizi qəbul edib iştirak etdiyiniz üçün sizlərə dərin hörmətlərimi bildirirəm. Təşəkkür edirəm ki, bu tədbirə qoşulmuşuz və Bir Pəncərə İxraca Dəstək Mərkəzi və Kapital Bank, o cümlədən USAID-in bərabər təşkilatçılığı ilə olacaq tədbirdə iştirak edirsiniz. Bu tədbirin əsas mahiyyəti Azərbaycandakı qeyri-neft sektorunun ixracının stimullaşdırılması, o cümlədən qeyri-neft sektorunda aparılacaq islahatların qarşıdakı müddətdə daha davamlı olmasına xidmət edəcəkdir. COVID-19 pandemiyası dövründə ümumilikdə ölkəmizdə baş verən proseslərlə bağlı qısa arayış vermək istəyirəm. Bildiyiniz kimi, COVID-19 pandemiyası ümumilikdə dünya iqtisadiyyatında ümumi daralmaya səbəb olmuşdur və bu ilə bağlı həm Dünya Bankı, həm Beynəlxalq Valyuta Fondu, o cümlədən Ümumdünya Ticarət İttifaqının
müxtəlif proqnozları vardır. Və ümumilikdə məcmulu tələb və məcmulu təklifin taraz şəkildə enməsi şəraitində dünya iqtisadiyyatında həm istehlak, həm investisiyalar azalmış, o cümlədən dövlət xərcləmələrində optimallaşdırmalar, yenidən baxılmalara, bu baxım siyasətlərinə keçid olunmuşdur. Amma iqtisadi artımla bağlı bilirsiniz ki, artıq COVID-19 pandemiyası, izolyasiya tədbirlərinin dünya ölkələrində artı dairəsinin genişlənməsi iqtisadi artım templərini iqtisadi resesiya ilə əvəzlədi, yəni azalmalara gətirib çıxartdı. Bu, həm dünyanın böyük 20-li ölkələri olsun, Amerika Birləşmiş Ştatları, Çin Xalq Respublikası, Avropa İttifaqı ölkələri, o cümlədən bizimlə, o cümlədən Asiya ölkələri, Yaponiya və Cənubi Koreyada bu resesiyalara gətirib çıxartmışdır və bu resesiyalar fonunda dünya iqtisadiyyatı daralmışdır. Təbii ki, həm Hindevi ölkələri, Cənubi Qafqaz ölkələri, o cümlədən Azərbaycan Respublikasında da son dövrlərin statistikasına baxdıqda biz azalmaların müşahidə edirik. Mən qısa bir neçə statistika bildirmək istəyirəm. Ümumilikdə Azərbaycanda ilin əvvəli yanvar ayından etibarən müsbət iqtisadi artım meyilləri başlamış və müşahidə olunmuşdur. İlin ilk ayında, yanvar ayında 2,4%-lik biz iqtisadi artım müşahidə etdik. Növbəti aylarda da artımlar müşahidə olunurdu, amma son həm deməli may aylarında, o cümlədən iyun aylarından etibarən iqtisadi daralma artıq daxili məhsulda öz əksini tapmağa başladı və bu gün həmin bizim bu gün çıxış etdiyimiz gündə də Dövlət Statistika Komitəsi tərəfindən açıqlanan statistikada da deməli 3%-ə yaxın azalma qeyd olunur və bu azalmalar da təbii ki obyektiv səbəblərdəndir. Dünya iqtisadiyyatındakı daralma fonunda Azərbaycan iqtisadiyyatında öz təsirlərini göstərir. Və həm dünya ölkələrinin ümumilikdə proqnozları və o cümlədən COVID-19 pandemiyasının bitmə müddətindəki qeyri-müəyyənliklər dünya bu ilin sonuna qədər iqtisadi resesiyana davamlı şəkildə özündə ehtiva edəcəkdir. Ümumiyyətlə 2020-ci il üçün hər hansı bir ölkə üçün iqtisadi artım, müsbət iqtisadi artım proqnozları verilmir. Yalnız 2021-ci ildən etibarən ümumi proqnoz bundan ibarətdir ki, ölkələrdə artım baş verəcək. Təbii ki, iqtisadi artımın azalması istehlakın və investisiyaların azalması deməkdir. İstehlakın və investisiyaların azalması ixracın azalmasına, idxalın azalmasına, yəni xarici ticarətin azalmasına gətirib çıxardır. Çünki ixrac etdiyimiz ölkələr istehlak edir, bizim məhsullar istehlak edir, onların da istehlakının azalması, bizə gələn sifarişlərin azalmasına, o cümlədən digər idxal prosedurlarındakı deməli, azalmalar da bu prosesə xidmət edir və ixracın azalması da biz yanvar, aprel aylarından sonra ixracda biz müəyyən azalmalar müşahidə edirik. Misal üçün, mən qeyd eləyə bilərəm sizə ki, son 2020-ci ilin bu yaxında işıqlandırılan ixrac icmalında yanvar-iyun ayları ərzində ümumi Azərbaycanın ixracı, ümumi ixrac 7,7 milyard ABŞ dolları olmuşdur. Qeyri neft ixracı isə 911,9 milyon ABŞ dolları olmuşdur. Bu da ötən dövrlə müqayisədə 6,9% azalmadır. Və yanvar-may aylarında da biz azalmanı müşahidə etdik. Yanvar-aprel aylarında da biz azalmanı müşahidə etdik. Yəni yanvar-aprel aylarından etibarən azalmanı biz müşahidə etməyə başladıq. Təbii ki, bundan əvvəlki qeyd etdiyim iqtisadi resesiya bu azalmaları deməli, özündə ehtiva elədi və dünyanın digər ölkələrində də azalma müşahidə olunur. Həm Amerika Birləşmiş Ştatları olsun, həm digər Avropa İttifaqı ölkələri olsun, ümumi daralma müşahidə olunur. Amma yumşalma prosesləri və digər iqtisadi artımın dəstəklənməsi istiqamətində həm monetar, həm fiskal stimul paketləri bu və o cümlədən ilin əvvəlində xarici ticarətdə olan proteksionist, mühafizəkar siyasətlər yenidən liberal siyasətlərlə əvəz olunması həm xarici ticarət dövriyyəsində
ümumilikdə azalmanın minimallaşdırılması, o cümlədən iqtisadi resesiyanın digər ölkələrdə bir qədər ləngitməsi və səngitməsinə gətirib çıxardır. Və bu proseslər fonunda içkilərin müəyyən qədər azalmasının qarşısını ala bilirik. Və bu, təbii ki, Dünya Bankı, Beynəlxalq Valyuta Fondu və Ümumdünya Ticarət İttifaqının da öz hesabatlarında qeyd edilib. Mən Azərbaycan iqtisadiyyatında və Azərbaycan dövlət tərəfinin atılan addımlardan əvvəl, ona keçir etməzdən əvvəl, ümumilikdə Ümumdünya Ticarət İttifaqının bir neçə proqnozuna işarə etmək istərdim. Ümumdünya Ticarət İttifaqı aprel ayında presiliz yaydı və o presilizdə dünya iqtisadiyyatında bu il gözlənilə bilən proseslərdən danışdı, müsbət və mənfi ssenarilər əsasında. Mənfi ssenari ümumilikdə dünyada ticarət dövriyyəsinin təxminən 30-32% səviyyəsində enməsi, müsbət ssenari əsasında isə 13-12% əsasında enməsi müşahidə olunur. Göründüyü kimi, ümumilikdə müsbət ssenari belə azalmanı özündə ehtiva edir. O deməkdir ki, dünya iqtisadiyyatı 2020-ci ildə azalma ilə müşahidə olunacaq. Amma Dünya Ticarət İttifaqının ümumilikdə tövsiyələri də var. Çünki bilirsiniz ki, Dünya Ticarət İttifaqına üzv olan ölkələrdə müəyyən ticarət bariyerləri sırf pandemiya ilə bağlı qərarlar alındı ki, proteksionist siyasətlər, kvotaların tətbiq olunması, rüsum dərəcələrində müəyyən deməli, əlavələrin edilməsi, bu və yaxud digər proseslər sırf olaraq ona görə ki, bu pandemiyanın, infeksiyanın yayılmasının qarşısını almaq məqsədi ilə bu proses də ümumilikdə dünya ticarətindəki daralmanı sürətləndirdi. Amma iyul ayındakı yayılan presiliz də onu göstərir ki, artıq bu daralmanın qarşısını almaq üçün və qarşıdakı müddətdə iqtisadi artımı, o cümlədən məşğulluğun dəstəklənməsi istiqamətində müəyyən yenidən liberallaşdırma siyasətləri tətbiq olunmağa başlayır. Təxminən son statistikaya əsasən mühafizəkar, yəni bariyer, ticarət bariyerlərinin, ticarət bariyeri dedikdə biz rüsumları əsasında zərər tuturuq, amma rüsumlar o qədər də digər ölkələrlə bağlı sırf ticarət anlaşmaları olduğu üçün çox da artmadı, amma qeyri-tarif tənzimləmələri, yəni kvotalar, digər ekspertiza prosesləri və digər məhdudlaşdırıcı tədbirlər artdı. Bu da təxminən dünya iqtisadiyyatında kifayət qədər rəqəmlə ifadə oldu, hansı ki bu təxminən qiymətləndirməyə əsasən 400 milyard ABŞ dolları səviyyəsində ümumi dünya ticarətində müşahidə olundu. Amma artıq bu rəqəmin də azalmasını müşahidə edirik. Dediyimiz kimi, məhdudlaşdırıcı tədbirlərin azalması yavaş-yavaş artıq yenidən əvvəlki ticarət proseslərinə keçir. Ümumiyyətlə, dünya ticarətindəki artımın dəstəklənməsi istiqamətli tədbirlər bu prosesi daralmanı bir qədər də ləngitməyə başladı. Dünya Bankı bu il üçün iki dəfə ssenarisini dəyişdirdi. İkinci ssenaridə bir qədər iqtisadi artımın aşağı olmasını qeyd etdi, yəni yenilədi. O cümlədən digər ölkələr üçün bu fondu əsas azalmanı şərtləndirən proseslər həm COVID-19 pandemiyasının deməli, qeyri-müəyyən müddətdə olması və o cümlədən dünya enerji bazarlarındakı qiymətlərdəki volatillik, dəyişkənlik və aşağı meyillilik, hansı ki, indi əvvəlki dövrə nisbətlə bir qədər artımız müşahidə edirik. O cümlədən dünyanın iki əsas oyuncusu arasındakı ticarət deməli, əlaqələrindəki zəifləmələr, biri dünyanın istehsal fabrikası, biri digər dünyanın əsas maliyyə mərkəzi. Təbii ki, bu dünya iqtisadiyyatına da bu konyunkturada öz ziyanlarını vura bildi. Bu fonda Azərbaycan iqtisadiyyatı hansı tədbirləri gördü və bu həm dövlət başçısı tərəfindən aparılan iqtisadi siyasət və o cümlədən hökumətin bu ilin ortalarında orta müddətli yol xəritəsinin hazırlanması, hansı ki bu həm iqtisadi artımın, deməli, iqtisadi azalmanın səngitmək istiqamətində, məşğulluğun azalmasının qarşısını almaq istiqamətində, o cümlədən
daxili investisiyaların dayanmaması, stimullaşdırılması istiqamətində hansı ki əsas məşğulluq bu prosesdə zədələnməsin. Bu ilə bağlı müəyyən tədbirlər deməli qərar alındı. Bunlardan bizim mövzumuza uyğun əsas iki punktu qeyd edim ki, gömrükdə hansı ki ixrac zamanı o komponentlərdən ki istifadə olunurdu idxalda zəruri məhsullar üzrə o komponentlərin rüsumu sıfır endirildi ki, onlar ixrac edilən zaman rəqabət qabiliyyətli olsunlar. Həmin məhsullar üzrə idxal rüsumları faizə azaldıldı və ya sıfır endirildi. Bu, təbii ki, bizim məhsulların qarşıdakı, yəni ixrac etdiyimiz ölkələrdə daha rəqabət qabiliyyətli və qiymət üstünlüyünə malik olması üçün bir dəstək idi. O cümlədən sahibkarlıq istiqamətində, ixracın dəstəklənməsi istiqamətində gömrük kesim məntəqələrindəki sürətliliyin və çevikliyin artırılması, davamlılıq, sürətlilik istiqamətində Dövlət Gömrük Komitəsi tərəfindən işlər aparıldı. Təbii ki, bunlar hansı və necə nəticə verir, onu siz sahibkarlar daha dəqiq istəyirsiniz öz real həyatınızda və qarşıdakı müddətdə müzakirədə də bunu siz öz səsləndirə bilərsiniz. Müəyyən təbii ki, tənqidləriniz də olarsa bu istiqamətdə bildirə bilərsiniz. Biz müəyyən qeydlərimizi götürəcəyik və bu ilə bağlı çalışacaq ki, hər hansı bir məsələ varsa dəstəyimizi göstərək və bu orta müddətli yol xəritəsi hazırki müddətdə davam edir və bu davam etmə prosesində ilin sonuna qədər, dekabr ayına qədər həm sahibkarların dəstəklənməsi, hansı ki, digər tədbirlər də var, mən bunlara toxunmaq istəmirəm. Və biz keçid eləyək, ixrazla bağlı konkret, daha dəqiq mövzumuzla əlaqələndirmək istəyirəm. Bugünkü mövzumuz ixracın dəstəklənməsindəki maliyyə alətləri ilə bağlıdır. Bilirsiniz ki, bugün Azərbaycan sahibkarının və ixracatçısının sırf maliyyə likvidliyinə çox ciddi ehtiyacı var, hər tərəfli ehtiyacı var. Hansı ki, bugün müəyyən proseslərdə həm bizim əsas qeyri-neft ixracatçı ölkələrimizdəki iqtisadi daralma, resesiya, hansı ki, oradan istehlakın müəyyən qədər azalması, xüsusən qeyri-qida məhsullarında. O cümlədən bizim digər qeyri-neft ixracatımızda pay tutan, amma çox da tutmayan ölkələr, hansı ki biz olaraq kənd təsərrüfatı qida məhsulları deyil, daha çox qeyri-qida məhsulları ixrac edirik. Oradan sifarişlərin azalması, bugün sahibkarlarımızın ticarət əməliyyatlarına müəyyən qədər təbii ki, təsirlərini göstərir. Bu, həm malların gətirilməsindəki likvidliyin təmin olunması olsun, o cümlədən ixracın daha sürətlənməsi olsun. Təbii ki, bundan əvvəlki göstərdiyim statistikalar azalmanı müşahidə edirdi. Bu azalma təbii ki, elə bizim qeyd etdiyimiz məsələlərə görədir ki, pandemiya, ümumilikdə istehlakın sifarişlərinin azalması və s. Bugünkü maliyyə məsələsi də ixracla bərabər, ona görə biz sintez etmişik ki, bugün ixracatçıların əsas likvidlik məsələsi və ixrac edilən zaman maliyyə təminatı ilə təmin olunması məsələsidir. Bugün Azərbaycan iqtisadiyyatında maliyyə sektoru həm də beynəlxalq maliyyə bazarlarında ciddi inkişaf deməli, istiqamətində tədbirlər görür. Hansı ki, bugün bizə bu çox ciddi lazımdır. Güvən, etibar və Azərbaycan banklarının xarici ölkələrdə, xüsusən bizim qeyri-neft ixracatımızda ixrac etdiyimiz ölkələrdəki maliyyə institutları ilə qarşılıqlı əməkdaşlıq bugün Azərbaycan üçün və Azərbaycan ixracatçısı üçün çox önəmlidir. O cümlədən kommersiya banklarımız üçün çox önəmlidir. Çünki Azərbaycan ixracatçısı güvən və etibar formalaşdıran hər hansı bir kommersiya bankının xaricdəki güvənindən istifadə edib öz əməliyyatlarını həyata keçirdə bilər. Çünki bazar iqtisadiyyatı güvən və etibar əsasında fəaliyyət göstərir və bugün kommersiya banklarımızın da xarici deməli, maliyyə bazarlarında özünə yer tapması, rəqabət qabiliyyətli bir əməkdaşlıq formalaşdırılması bizim ixracatçılarımız həm də ixalçılarımız üçün çox önəmlidir. Çünki onlar yalnız həmin banklar vasitəsilə
bugün istifadə olunacaq mali alətlərindən istifadə edəcəklər. Bu qarşılıqlı əməkdaşlıq olmasa, bu likviditetdən və bu garantiya, zəmanət və digər məsələlərdən istifadə edə bilməyəcək. Bu baxımdan kommersiya bankları da öz kommersiya fəaliyyətini daha da yaxşılaşdırmaq, o cümlədən Azərbaycan sahibkarına və ixracatçısına daha yaxşı, daha keyfiyyətli xidmətlər göstərmək üçün öz xaricdəki yerini gücləndirməyə çalışır. Və bu gün biz Kapital Bankla o şəkildə razılaşdıq. Çünki Kapital Bank Azərbaycanda maliyyə həm likviditeti nöqteyi nəzərdən, həm xarici bazarlardakı mövqeyi nöqteyi nəzərdən bank sektorunda xüsusi seçilən banklardan biridir. Həm rəqabət qabiliyyətli nöqteyi nəzərdən, həm korporativ idarə etmə standartlarının tətbiq istiqamətində Kapital Bank xüsusi deməli Azərbaycan maliyyə sektorunda əsas yer tutur. Və bu gün Kapital Bank əməkdaşları tərəfindən də sizə maliyyə sektoru vasitəsilə ticarətin dəstəklənməsi, daha doğrusu maliyyə alətləri vasitəsilə ticarət dəstəklənməsi, hansı ki burada həm faktoring, həm akreditiv, o cümlədən zəmanət və garantiya məsələləri ilə bağlı danışılacaq. Bu, təbii ki, qısa olaraq deyim ki, sözümü tamamlayıram, bu maliyyə alətləri Azərbaycanda hələ tam geniş yayılmayıb. Yəni, istifadə və əhatə dairəsi geniş deyil. Bunu biz də bilirik, siz də bilirsiniz, kommersiya banklardır. Amma bu məhsul artıq təklif olaraq ortaya qoyulub və sahibkarlara, ixracatçılara göstərilir. Və bizim bugünkü bu tədbiri keçirməkdə məqsədimiz birinci növbədə maarifləndirmədir. Çünki bizim bundan əvvəlki dövrlərdə də sahibkarlarla və ixracatçılarla görüşlərimizdə biz ümumi anket sorğusu və yaxud ümumi monitoring əsasında danışan zaman belə müəyyən etdik ki, sahibkarlarımızın çox hissəsinin bu alətlərdən ya xəbəri yoxdur və yaxud istifadə etmir. Biz bu maliyyə alətlərinin daha geniş, əhatə dairəsinin daha geniş yayılması üçün biz bu maarifləndirici tədbiri keçirdirik və mən ümid edirəm ki, bizim bu tədbirimiz də öz töhfəsini verəcək və bizim tədbirimiz deməli, öz hədəfinə çatacaq. Mən hesaba məlum bu qədər çıxışımı yekunlaşdırıram və mən də sahibkarlarla bərabər Kapital Bankın bu təqdimatına, prezentasiyasına baxacağım və hər hansı bir sualınız olarsa sahibkarlar tərəfindən qarşıdakı müddətdə prezentasiyadan sonra təbii ki, mən də öz növbəmdə sualları cavablandıracağım və Kapital Bankla bərabər və çalışacağım ki, sizin suallarınıza hal-hazırki müddətdə cavabını tam olaraq bildiyim suallar yerində cavablandıracağım. Əgər bu suallar başqa qurumlarla müzakirə olunub, istişarə olunub, bərabər şəkildə məsləhətləşmələr əsasında bilinməlidirsə, biz sizin əlaqə telefonlarınızı götürəcəyik və sizə yerində daha sonra qısa müddət ərzində cavablandırıb suallarınıza cavab verəcəyik. Bu qədər, mən təşəkkür edirəm, minnətdaram, diqqətiniz üçün Mesəvə müəllim sözü yenidən sizə vermək istəyirəm. Çox sağ olun. Təşəkkür edirəm, İncət müəllim. Çox ətraflı məlumat verdiniz dünyada mövcud olan vəziyyətin, iqtisadi vəziyyətlə bağlı. İstəyirəm keçid alaq Nuranə xanıma. Nuranə xanım, bayaq dediyim kimi, deməli, Kapital Bank ASC-də sənədli əməliyyatlar şöbəsinin müdür vəzifəsində çalışır. Bugün yanından bilirəm ki, Nuranə xanım uzun bir keçid vəzifəyə qaldığına kimi İqtisad Universitetinin məzunudur. Nuranə xanım, buyurun, söz sizindir. Salam, xoş gördük hamınızı. Bugün Elsəvər mənim dediyi kimi sənədli əməliyyatlar şöbəsinin rəhbəri çalışıram Kapital Bankda. Sənədli əməliyyatlar dedikdə biz garantiya və akreditivləri nəzərdə tuturuq. Garantiya artıq daha çox geniş istifadə olunur və bizim müştərilər tərəfindən yəni, nə olduğunu, necə olduğunu yəni, artıq bilinir. Bugün istəyərdim qısaca olaraq sizə akreditivlər barəsində bir məlumat verim. Akreditiv nədir? Nə zaman istifadə olunur? Akreditivdən istifadə edən şəxslər, kompaniyalar hansı üstünlüklər əldə edir?
və hansı risklərdən özlərini qorumuş olurlar. Və başlayaq ondan ki, Cəd mənim dediyi kimi, hansısa bir ixrac olanda və yaxud da ki, idxal olanda ilk öncə alqı-satqı müqaviləsi bağlanır iştirakçılar arasında. İştirakçılar dedikdə nə satıcı-alıcı, yəni minimum 2 iştirakçı olur müqavilə bağlayanda və bu müqavilənin də şərtləri olur. Əsas şərtlərdən biri də müqavilənin, yəni bir neçəsi, müqavilənin müddətidir, müqavilənin hansı şərtlərlə çatdırılma şərtləridir, ödənişidir və s. Çox zamanlar fikir veririk ki, alıcı ilə satıcı ilk işə başlayanda və yaxud da ki, onun birinci işi olanda və ya satıcı ilə alıcı bir-birini tanımadıqda, onların arasında bir-birinə güvənləri olmur. Yəni, bilmirlər, nə alıcı sizin yəni, ölkənizi, məsəl üçün, tanıyır, ya sizin ödəmə qabiliyyətinizi tanıyır, ya maliyyə durumunuzu tanıyır və eləcə də siz. Alıcı tərəfdən, yəni alıcını tanımırsınız, onun maliyyə durumunu bilmirsiniz və bu halda da bəzi problemlər, narahatçılıqlar baş verir və hər bir iştirakçı çalışır ki, özünü riskdən qorusun. Yəni, siz ixrac edərkən, əlbəttə ki, yəni siz istəyərsiniz ki, sizin ödəniş əvvəlcədən sizə köçülüsün və siz burada hansısa bir malı istehsal edərsiniz, sonradan köçüləsiniz və əvvəlcədən ödəniş ilə olsun onlar. Risklər nədən ibarətdir? İstəyirəm ilk növbədə başlayaq, alıcının risklərindən danışaq. Alıcının riskləri nədən ibarətdir? Vəsaiti, yəni o sizə ödəsə, bilmir o mallarını alacaq və nə zaman alacaq. Bilmir istədiyi malı alaca biləcəkmi, yox ala biləcəkmi, yoxsa hansı başqa bir mal gələcək, yəni keyfiyyətə nəzarət edə bilmir və s. Və buna görə də əlbəttə ki, alıcı istəmir ki, öz vəsaitini əvvəlcədən ödəniş etsin, 100% miqdarında sonradan isə malı almasın. Bundan əlavə, satıcının da yəni sizin yəni, ixracatçıların yəni, problemləri olur, riskləri olur. Risklər nədən ibarətdir? Yenə də siz istəyərsiniz ki, əvvəlcədən ödəniş olsun, amma ki, alıcılar malı alıb, reallaşdırmaq istəyirlər, sonradan gəlir əldə edib, qalan hissəsini sizə qaytarmaq istəyirlər. Bu halda da, yəni, bu hər zaman baş vermir, hər zaman yəni, alıcılar buna gedmir. Bundan əlavə valyuta riski ola bilər, siz vəsaiti aldığınız zaman artıq ölkədə kurs dəyişə bilər və s. Uzaq məsafələr əlavə olaraq, yəni, dil fərqi və s. Yəni, biz bunların hamısına rastlaşırıq, çox vaxtı fikir veririk ki, həmən bu əməliyyatlar baş verən ölkələrdən, məsəl üçün, haradansa alınır, Çin Xalq Respublikasından göndərən mallar, oradan alınan mallardır və yaxud da ki, Şri Lanka uzaq məsafə olduğu üçün vəsaitin əldə olunması və yaxud da ki, malların göndərilməsi çox vaxt itkisinə səbəb olur və buna görə də çalışırlar ki, hansısa bir ortaq məhrəcə gəlib ödənişlərini alsınlar və ödənişini köçürtünlər. Yəni, bu risklərdən biri baş verdikdə artıq yəni, həm iştirakçılar ikisində də bunlar problem yaradır. Problem yaradır və problem yaradanda bunların hamısı gedir məhkəməyə. Məhkəmədə öz həllini tapmağa. Məhkəmədə əlbəttə ki, müqavilə də yazılan məhkəmədə, müqavilədə qeyd olunan ölkədə bunlar tənzimlənir və yenə də vaxt itkisinə səbəb olur, müştəri narazıçılığına və s. Və ona görə də biz təklif edirik bizim müştərilərimizə və ümumiyyətlə ixracatçılar öz bankları ilə də, yəni ya bizim bankla bir akreditiv üsulu ilə ödənişə keçdinlər. Bu ödəniş üsulu neçə illərdir ki, geniş yayılıb, beynəlxalq ticarətin bir alətidir. Deməli, onlar da tənzimlənir 100-600 Beynəlxalq Ticarət Palatasının yaratdığı qaydalarla və fikir versəniz, xarici ölkələrdə daha çox istifadə olunur akreditivlər.
Çünkü hem birbirini tanımırlar, hem bütün sənədləşmeyle mallarını almak istiyorlar. Buna göre de maksimal olarak özlerini riskten korumak için hamısı akreditivlerinden işlemeye çalışır. Akreditiv ümumiyyətlə nədir? İzah eləyək bizim izləyicilərimizə. Akreditivlər hansısa bir malın və ya xidmətin göstərilməsini təsdiq edən sənədlərin banka təqdim edilməklə benefisiara ödənişin göndərilməsidir. Yəni, biraz belə desək, kimsə başa düşməsə, məsəl üçün, hansı bir malı siz köçürürsünüz xaricə, göndərirsiniz xaricə və o mal ora gedib çatmasını gözləməyərək sənədləri banka təqdim edirsiniz və öz vəsaitinizi rahat bir şəkildə bankdan ala bilərsiniz. Burada şərtlər nədən ibarətdir? Yəni, akreditiv də sənədli əməliyyat olduğu üçün hansısa bir sənədlər üzərindən, yəni sənədləri təqdim etməkdə vəsaitini alırsınız. Bu sənədləri də əvvəlcədən siz öz müştərinizlə alıcı ilə razılaşdırırsınız ki, hansı sənədlər üzərindən mən o ödənişi ala biləcəm. Mən iki nümunə gətirmək istəyirəm, yəni adətən necə olur, təxmin edək ki, hansı bir müştəri Rusiyaya məsələn alma göndərir və Rusiya şirkətindən akreditiv istəyir. Xahiş edir ki, sən mənim xeyrimə bir akreditiv aç, mən malları ixrac edərkən sənədləri öz bankıma gətirim və vəsaiti rahat bir şəkildə ala bilim. Rusiya bankı ilə Kapital Bank və hansısa başqa bir bank akreditivin şərtlərini razılaşdırır və müştərilər də əlbəttə ki, öz təkliflərini verirlər ki, hansı sənədlər olsun. Bu sənədlər əsasında ödənişlər keçirilir. Əgər sizin malınız hava nəqliyyatı ilə gedirsə, orada hava nəqliyyatına aid sənədlər təqdim olunur, Airway Bill of Lading. Əgər sizin mallar trakla gedir, maşınla gedirsə simyar tələb olunur və s. Ümumiyyətlə, akreditiv açılanda bu sənədlər, hansılar ki biz deyirik, sənədlər əməliyyatlardır. Yəni, nəqliyyat sənədləridir, gömrük və ya ticarət sənədləridir və sığorta sənədləri aiddir. Bu sənədlərin siyahısından siz özünüz seçirsiniz, hansını ki siz təqdim edəcəksiniz banka və o sənədlər əsasında bank ödənişi həyata keçirəcək. Banklar arası, yəni bu yazışmalar gedir, siz müştərilərlə o yazışmalardan istifadə edirsiniz, yəni baxırsınız ki, müştərilə razılaşdırırsınız, mən bu sənədləri təqdim eləsəm, ödəniş etmək olar ya yox və s. Yəni biz də bank olaraq öz xidmətlərimizdən xidmətlərimizi sizə təqdim edirik, çalışırıq ki, sizə köməkli edək və siz istədiyiniz formada biz bu akreditivi açaq. Adətən akreditiv razılaşandan sonra, yəni siz və sizin alıcı ilə akreditiv razılaşandan sonra o müştəri alıcı yaxınlaşır öz bankına və öz bankından xahiş edir ki, onun bankı sizin bankınızın vasitəsilə sizin xeyrinizə bir akreditiv açsın. Akreditivin açılması necə baş verir? Alıcı yaxınlaşır öz bankına və xahiş edir ki, məsələ üçün 1 milyon məbləğində mənim satıcıma bir akreditiv aç. Onun bankı da onun əvəzində ondan ya girov tələb edir, ya da hansı daşınar və daşınmaz əmlak istəyir və onun əsasında o vəsaiti öz hesabında sizin üçün dondurur. O hesabda, o vəsait hesabda olur və akreditiv açılır. Akreditiv açılır, yəni biz onu dedikdə çox müştərilər olur, soruşur ki, akreditiv necə açılır, sənədi nədir, məsələn, yəni hansı formada olur. Banklar arası SWIFT deyilən bir sistem var. Həmin SWIFT sistemi yalnız ödənişlər üçün deyil, eləcə də akreditivin açılması, düzəlişlərin olması, akreditiv üzrə ödənişlərin keçirilməsi üçün nəzərdə tutulan bir sistemdir. Həmin o sistem üzərindən bildiriş göndərilir. Bildiriş göndərilir sizin bankınıza və sizin bankınız da bu bildirişi alır və əvvəlcədən alıcı ilə imzaladığınız müqaviləyə əsasən onu yoxlayır. Əgər hər şey qaydasındadırsa sizə məlumat verir. Siz yenə də özünüz
yoxlayırsınız, əgər bütün sənədləşmə, yəni siz istədiyiniz şərtlər akreditivdə qeyd olunubsa, bu halda akreditiv qəbul olunmuş hesab olunur. Siz akreditivi aldıqdan sonra və bu bildiriş olandan sonra əlinizdə, siz akreditiv şərtlərinə uyğun hansı sənədləşmə orada qeyd olunubsa, o sənədləri çalışırsınız, yığırsınız, gətirirsiniz banka. Məsəl üçün, əgər sizin mallarınız hələ ki istehsal olunmayıbsa və istehsal üçün vaxt lazımsınız, siz onları istehsal edirsiniz, sonradan gətirirsiniz banka. Əgər yox, sizin mallarınız artıq hazırdırsa, siz onları ixrac edib sənədləri banka təqdim edirsiniz və bu sənədlər əsasında ödənişinizi ala bilərsiniz. Bir məqam da qeyd edeyim. Məsəl üçün, hansısa bir müqavilə bağladıqda, onun dəyəri 100 min olsa belə, akreditiv hissə isə ödəmək olar. Yəni, hissə isə malları göndərmək olar. Bundan əlavə, yəni siz hansı məbləğdə malı təqdim etsəniz, o məbləğdə də vəsaitinizi ala biləcəksiniz. Mütləq deyil ki, müqavilə 100 min olsun, akreditivinizdə bir dəfəyə, yəni 100 min olaraq xaricə köçürürsün. Bu artıq sizdən asılı olacaq. Hansı, məsəl üçün, elə müştərilər var ki, partiyalarla hansısa bir malları hazırlayır və onları hissə-hissə göndərir. Elə müştərilər var ki, hansılar ki, bir dəfəyə onu göndərir. Və akreditivin garantiyadan fərqi ondadır ki, akreditiv hansısa bir müqavilə üzrə ödəniş üçün nəzərdə tutulur. Yəni, məsələn, 100 minli müqavilədirsə, 100 minli mallar xaricə köçürürsə, artıq müqaviləniz yəni yerinə yetmiş hesab olunur. Garantiyada isə, məsəl üçün, garantiyaları götürsək, fərqinə baxsaq, 100 minli ödəniş həyata keçəndən sonra yenidən 100 minli mal gələ bilər və yenə onu xaricə köçürə bilərsiniz. Yəni, akreditivlər adətən açılır alıcı tərəfindən, malları alan tərəfindən. Bütün komissiyalar, hansılar ki olur, bu illik komissiyalar nəzərdə tutulur, bir dəfəlik komissiyalar, onlar hamısı alıcı tərəfindən ödənilir. Sizin yəni ixracatçı olduğunuz üçün sizin öhdənizə düşən düzgün sənədləri banka təqdim etmək və lakin hər hansı bir səhv olsa, o halda sizdən əlavə məsəl üçün ümumiyyətlə ödəniş tələb oluna bilər, o da cüzi miqdarda. Çünki əsasən yəni, alıcı daha maraqlı olur akreditivin açılmasında və ümumiyyətlə sizə də satıcı kimi bu çox faydalı bir instrumentdir. Risksiz sənədlər əsasında göndərirsiniz və vəsaitinizi vaxtında alırsınız. Bir məqam da qeyd eləmək istəyirəm. Bu sənədlərdə kənarlaşma olmadığı təqdirdə vəsait ödənilir, yəni dərhal ödənilir. Əgər hansı bir kənarlaşma varsa, sizin bankınız bu barədə sizə məlumat verir, siz o sənədləri düzəldirsiniz və yenidən göndərirsiniz ki, ödəniş olunsun. Elə hallar da olur, məsəl üçün, müştəri 3 sənəd üzərindən ödənişi istəyirdi, lakin 2 sənədi təqdim edə bilər. Bu halda da əgər alıcı buna razıdırsa, öz razılığını bildirir və 2 sənəd üzərindən də yenə ödəniş alına bilər. Bu, akreditivlər barəsində bir məlumat idi. Ümumiyyətlə, UCP 600 qaydalarına tabi olan, dünya praktikasında geniş istifadə olan bir akreditiv, bir növdür, bir alətdir. Və bir də bir məlumat da nəzərinizə çatdırmaq istəyirəm ki, adətən elə olur ki, bizim müştərilər bu akreditiv formasından istifadə etdikdə deyirlər ki, mən istəmirəm ki, xarici şirkətin bankı ödəsin, mən istəyirəm siz ödəyəsiniz. Bu zamanda yəni biz öhdəliyi, o bankın öhdəliyini öz üzərimizə götürürük, özümüz ödəyirik və sonradan vəsaiti xarici bankdan istəyirik. Yəni, bu akreditivlər üzrə məlumatlardır. Əgər indi hansı bir sualınız varsa akreditiv barəsində onları da mən sonda dinləyib sizə çalışacağım, cavab verim. Bir də xahiş edəcəm, bir dənə bizdə slide show var, onu qoşardılar və onun üzərindən
siz görərdiniz ki, yəni daha dəqiq bu proses necə baş verir? Və xüsusən mənim xahiş, yəni köməkliyi göstərərdiniz. Bir saniyə. Salam, bu Kamil bəydir. O şirkətinin məhsullarını xarici bir şirkətə təqdim edir və həmin şirkət təqdim edilən məhsulları idxal etmək qərarına gəlir. Kamil bəy şərtləri müzakirə etmək üçün bir şirkətin nümayəndəsi Mr. John ilə görüşür və onlar müqavilə imzalayırlar. Mr. John imzalanan müqavilənin şərtlərinə görə etməli olduğu ön ödəməni gecikdirərək maliyyələşmədə ləngiməyə səbəb olur. Bu isə öz növbəsində Kamil bəyi məyus edir və o, əlaçsız halda borc axtarır. Bir müddət sonra nəhayət ki, Mr. John avans ödənişini göndərir. Bundan sonra isə Kamil bəy istehsala başlayaraq məhsulları vaxtında təhvil verməyə çalışır. Hazır məhsullar ixrac edilərək Mr. John'a təslim edilmək üçün yola çıxır. Amma Mr. John ödəmənin qalanını da göndərməkdə çətinləşdiyi üçün Kamil bəy daha çox borca düşür və məyus olur. Mr. John müqavilə şərtlərində nəzərdə tutulan ödənişləri tam icra etmədiyi üçün Kamil bəy sənədlərin göndərilməsini dayandırır və Mr. John malları gömrükdən keçirə bilmir. O, öz məyusluğunu Kamil bəyə bildirir. Onların arasında ticarət əlaqələri zədələnir və Mr. John onun haqqında mənfi rəy bildirir. Məhsul gecikdiyi üçün Mr. John, ödəməsi gecikdiyi üçün isə Kamil bəy məyus və narahatdırlar. Lakin hər şey fərqli ola bilərdi. Kamil bəy Kapital Bankın akreditiv məhsulu ilə tanış olur və onun vasitəsilə satış etməyə qərar verir. Bundan sonra Kamil bəy Kapital Bankla şərtləri razılaşdırır və onun xeyrinə akreditiv açmaq üçün lazımi sənədlər Mr. John'un bankına göndərilir. Mr. John'un bankı sənədləri yoxlayır və müraciətin Kapital Bankdan gəldiyini görərək Kamil bəyin xeyrinə akreditiv təsdiqləyir. Eyni zamanda Mr. John da akreditiv təklifini qəbul edir. Təklifi qəbul edilən Kamil bəy ödənişi gözləmədən malları ixrac edir. Sonra sənədləri Kapital Banka təhvil verir. Kapital Bank isə öz növbəsində sənədləri yoxlayaraq Mr. John'un əməkdaşlıq etdiyi banka göndərir. Mr. John'un bankı sənədlərin qaydasında olduğunu təsdiq etdikdən sonra ödənişi reallaşdırır. Bununla da ödənişini aldığı üçün Kamil bəy mallarını vaxtında ala bildiyi üçün Mr. John əməkdaşlıqlarını bərpa edirlər. Rahat olun, çünki biz işinizin bir parçasıyıq. Çox sağ olun, Bəxruz müəllim. Bir də qayıtmaq istəyərdim bizim bu akreditivə və bizim bu bizim bu slideshow'da göstərdiyimiz formaya. Yəni bu formadan bəlkə də elə çıxır ki, akreditiv üzrə avans əldə etmək olmaz. Xeyr, bu elə deyil. Siz akreditiv alınan zamanda yenə də avansdan istifadə edə bilərsiniz, çox rahat. Bu necə baş verir? Məsələn, sizin ödəniş şərtlərinizdə 30% əvvəlcədən ödəniş oluna bilər və bu da akreditiv şərtlərində öz əksini tapır və hansı bir invoice əsasında siz yenə də öz ödənişinizi mallar göndərilmədən əvvəlcədən ala bilərsiniz. Yəni, mən sizə indi bir nümunə gətirim. Bizim bir şirkət xarici şirkətlə müqavilə bağlayıb və həmin müqavilə əsasən 30% miqdarında advance prepayment var, yəni avans ödənişin əvvəlcədən alınması var. Müştəri, yəni bizim müştəri sadəcə bir invoice əsasında o 30%-ni alır və istehsala başlayır. İstehsala başlayır, öz mallarını hazırlayır və göndərir. Göndərəndən sonra isə artıq öz 70%-ni də yenidən ala bilər. Yəni, bu avans ödənişi, bilirəm, bizim satın alanları haqqında qanuna əsasən avans 30% ola bilər. Lakin akreditiv beynəlxalq qaydalara tabi olduğu üçün avans 50-60% məbləğində də nəzərdə tutula bilər. Yəni, siz əvvəlcədən bu vəsaiti alıb işinizə başlaya bilərsiniz. Sadəcə, yəni akreditivin üstünlüyü ondadır ki, siz özünüzü risklərdən qorunmuş olursunuz, siz vəsaitinizi alırsınız və rəsmi olaraq bütün sizin sənədlər ekspertlər tərəfindən yoxlanılır, ekspertlər tərəfindən qiymətləndirilir və sadəcə bir sənəd əsasında siz malınızı alırsınız.
və çatdırılma şərtləri olaraq da Incoterms, yəni adətən xarici ticarətlə məşğul olan müştərilərimiz çatdırılma şərtlərində qeyd edilir müqavilədə. Bu Incoterms 2010 hal-hazırda 2020 və orada da akreditivdə də öz əksini tapır. Əgər onun ödəmə şərtlərində nə yazılıbsa, hansı ölkədə mallar təslim olacaqsa, o ölkədə də o mallar təslim olunur və artıq siz öz ödənişinizi gəlib ala bilərsiniz. Yenə də bizim bank bu xidmətlərin hamısını göstərir. Xarici ölkələrlə, bir neçə banklarla əlaqələrimiz var. Yəni, çox bir sayda hər hansı bir ölkədə, ölkəyə ixrac olan zaman yəni banklardan müraciət edə bilərsiniz. Həm sizə dəstək olarıq, həm də ki, çalışarıq ki, sizin məhsullar tez bir zamanda öz ödənişinizi ala biləsiniz. Bu qədər bu akreditivlər barəsində gözləyəcəm. Nə sualınız olsa verərsiniz, çalışaram, köməkli göstərim. Çox sağ olun. Çox sağ olun, təşəkkür edirəm Nuranə xanım. Çox ətraflı izah verdiniz. Mən siz bu animasiyanı göstərəndə bir xatirə yadıma düşdü. Azərbaycan müstəqilliyi təzə qurulanda, Azərbaycan sahibkarlığı və Azərbaycan bankçılığı təzə inkişaf eləyəndə Azərbaycanda çoxlu sayda sahibkar müflis oldu. Müflisləşmənin də əsas səbəblərindən biri ondan ibarət idi ki, bu yeni qaydaları bilməyən sahibkarlar gedirdilər, xaricdə partnyor tapırdılar, bir dəfə ticarət əməliyyatı görürdülər, sonra ondan əmin olub, burada əlində olan bütün maya ilə bir məhsul partiyası düzəldib yolluyurdular və sonra pulu geri ala bilmirdilər. Və bununla bağlı çoxlu sayda əfsuslar olsun ki, Azərbaycan sahibkarlığının çox acı bir təcrübəsi yaşandı. O vaxta qədər də inşallah Azərbaycanın bank sistemi inkişaf elədi və yavaş-yavaş sahibkarlar akreditiv, garantiya bununla işləməyi artıq öyrəndilər və sadəcə olaraq burada sahibkarlar banka yaxınlaşanda bir qədər izah olunanda ki, bəli, bax, bu ən təhlükəsiz bir yoldur. Biraz çox adam komissiyalardan qorxur, biraz sənədləşmə işində əngəl özünə bir problem görür, amma bu çox asan bir yoldur, asan bir yoldur. Təbii olaraq ki, bizə böyük məbləğdə bir məhsulu, əlimizə olan məhsulu xaricə ixrac eləmək istəyiriksə və orada söhbət haradasa da, deyək, 100 min dollardan yuxarı bir məbləğdən söhbət gedirsə də, onun 5%-ni həmin ödənişini sığorta eləməyindən heç bir problem olmadı. Çünki haradasa da müxtəlif bankların müxtəlif komissiyaları var akreditivlə bağlı. 1%-dən 5%-ə qədər haradasa da dəyişir bu bankların komissiyasında. Amma istənilən halda o məbləği müqavilə üzrə o həmin komissiyanı ödəyəndə bu artıq sahibkarda bir əminlik yaradır ki, bunun vəsaiti vaxtında gəlib ona ödəniləcək. Əgər o nədir, Nuranə xanım bir şey də çox güman ki, məndən yaxşı bilər ki, bəzi şirkətlər var ki, onlarda 100 mindən yox, bəlkə də milyonla söhbət gedir, milyonlar başqa olur. Müştərilər nəinki akreditiv, hətta onlar tələb eləyirlər ki, onların alıcısı bu akreditivi birinci dərəcəli Avropa Bankı tərəfindən də təsdiqləsinlər. Bəli. Malı yollaya bilərlər, akreditiv də təsdiqlənməyən akreditivi bağlaya bilərlər və burada da bir force majeure yarana bilər. Amma bunu birinci dərəcəli Avropa Bankı və yaxud da Amerika Bankı bunu təsdiqlədiyi halda bu artıq müştəri düzdür. Bir az da daha çox komissiya olur. Çünki bu halda o birinci dərəcəli Avropa və yaxud da Amerika Bankının da komissiyasını ödənmək tələb olunur. Lakin, siz artıq burada 100% əminliklə bilirsiniz ki, 100% hər şey demək olur, amma 99% əminliklə bilirsiniz ki, sizin o iri məbləğdə vəsaitiniz vaxtı-vaxtında gəlib sizə ödənəcək. Əgər ödənilmədiyi halda artıq birinci dərəcəli Avropa Bankı həmin o sizin müştərinizin öhdəliyini sizin qarşınızda ödəyəcək. Bəli, Əsəd əmən, çox gözəl qeyd elədiniz. Yəni, elə də ki, var. Bizim başqa xarici banklarla da çox sıx əməkdaşlığımız var xarici banklarına, hansılar ki,
həm bizim akreditivləri təsdiq edirlər, həm də ki, biz onların akreditivlərini burada Azərbaycan müştərisi üçün təsdiq edirik. Və hal-hazırda mən danışdığım hissə daha çox ixrac akreditivləri üçün nəzərdə tutulmuşdu və ona görə də mən demək istəyirəm ki, adətən ixrac akreditivi olduğu zaman illik komissiyanı və təsdiq edici banka komissiyalarını ödəyən mal alan olur. Yəni ki, qarşı tərəf. Onlar həm onu ödəyir, həm də faizini, illik faizini ödəyir. Bizim müştərimizin tərəfinə düşən ödəniş isə yəni hansısa bir düzəlişin olunması, sənədlərin göndərilməsidir. Hansı ki, çox böyük bir komissiya etmirik, məbləğin 5%-ə qədər çatmır. Ona görə də biz sadəcə öz müştərilərimizə hal-hazırda təklif edirik ki, ondan istifadə edəsinə və onların xeyrinə akreditiv açılsın. Düzdür, bizim ölkə daha çox idxal etdiyi üçün bizim idxal akreditivlərimiz daha geniş yayılıb. İdxal akreditivlərində bəli, bizim müştərilər özləri o vəsaiti ödəyir, həm daxili banklara, həm xarici banklara, yəni artıq özləri seçim edir, hansı xarici bank üzərindən təsdiq olacaq və s. Ona görə də yəni bu halda ixrac akreditivi olduğu halda bizim müştəridən istədiyimiz bir şeydir ki, yəni onun riskli olmaması üçün banklara müraciət etsinlər və banklar üzərindən işləsinlər. Banklardan çəkinməsinlər, qorxmasınlar. Hər şey hal-hazırda çox aydındır. Hər şey görsənir, sənədlər, bütün sübutlar, yəni inanın ki, bütün komissiyalar belə sübut əsasında tutulur xarici bankın. Yəni bizdə də əvvəlcədən məsələn biz müştərilərə təqdim edirik ki, bu faiz olacaq, bu faiz və heç vaxtda ondan əlavə komissiyalar tutulmur, tutulada bilməz. Çünki müqavilə əsasında yenə də bankla da müqavilə bağlanır və müqavilədə öz əksini tapır. Ona görə də çağırıram ki, yəni nə sualları olsa banklarla işləsinlər, banklar onlara kömək etsin. Çünki biz, məsəl üçün, bu işdə indi özümüzü tapmışıq, bu işi yaxşı bilirik və bu işdə sizə köməkli göstərməyə hazırıq. Onlar öz tərəfindən də ixrac işində daha yaxşı bilirlər və bizə də köməkli göstərib deyə bilər ki, məsəl üçün, mən bunu verəcəm, belə olacaq və s. Nə təklif edirsiniz? Biz öz təkliflərimizi verərik, hansı sənədlər olsa daha yaxşı olar və hansı sənədləri onlar təqdim edə bilərlər ki, o bank dərhal o ödənişi onların hesabına köçürsün və heç bir səbəb təqdim edə bilməsin o ödənişin köçürməməsi üçün. Yenə də müştərilərə deyirik ki, o pullar əvvəlcədən mal alan bankında bloklaşdırılır. Yəni, artıq yəni onlar bilməlidirlər ki, bu vəsait onlarındır, əgər düzgün sənədləri gətirərlərsə. Düzgün sənədləri də gətirməsi üçün yəni, əvvəlcədən düzgün razılaşdırmaq lazımdır ki, hansı sənədlər olacaq. Əgər mən airway bill-də, yəni ki, hava nəqliyyatından olan sənədi gətirə bilmirəmsə, əlbəttə ki, mən onu öz şərtlərimdə qeyd edə bilməyəcəm. Mən yazacam ki, simyar olsun, maşınla gedəcək və s. və onu təqdim etdikdə əlbəttə ki, mən vəsaitimi alacam. Və hal-hazırda biz çalışırıq ki, ixrac akreditivləri daha çox istifadə olunsun, müştərilər onları alsınlar, çəkinməsinlər. İdxal akreditivlərimiz yəni yaxşı işləyir. Yəni artıq müştərilər bunu başa düşüb idxal zamanı da o akreditivlərdən istifadə edirlər bilgisayarların xeyrinə. Yəni, belə, nə sualınız olsa, buyurun. Sağ olun, təşəkkür edirəm Nuranə xanım. Mən auditoriya səslənirəm ki, inşallah bizim sonuncu panel iştirakçımızla çıxış eləyəndən sonra biz suallara keçid alacağıq və ona görə Şirin aktiv olaraq suallarınızı chat box-a yazın. Biz onları çalışacağıq vaxtı-vaxtında səsləndirək. İndi isə istəyərdim, sözü verim Kapital Bank Asiyanın koordinasiya və analitika şöbəsinin meneceri hörmətli Bəhruz müəllim Cəmalova. Bəhruz müəllim, buyurun, söz sizindir. Çox sağ olun, Səfər müəllim. Bütün iştirakçıları salamlayıram. Çıxış edənlərə dərin məlumatlara görə təşəkkürümü bildirirəm. Mən də öz növbəmdə sizin belə deyək, yeni bir məhsul olaraq hal-hazırda fəaliyyətinizdə daha tez maliyyə vəsaitlərini əldə etmək üçün istifadə edə biləcəyiniz bir məhsul haqqında danışacağım. Bu məhsulun adı faktoring məhsuludur. Birinci halda Nuranə xanımın qeyd etdiyi halda siz akreditiv açaraq akreditiv məhsulu vasitəsilə alıcınızın
vəsaiti sizə dərhal dəqiq olaraq köçürəcəyinə əmin ola bilirdinizsə, bu halda siz uzun müddətli hər hansı bir əlaqələriniz olan və yaxud da ki, yeni bir əlaqə qurduğunuz şirkətin siz tərəfdən malın təhvil verildiyindən dərhal sonra vəsaitin əldə olunması üçün vəsaiti əldə olunması kimi bir avantajdan istifadə edə bilərsiniz. Yəni, siz mallarınızı yola salırsınız, mallarınızı alıcı tərəf qəbul edir, daha sonra isə sizə onun müqavilə əsasında razılaşdırılmış bir müddət ərzində vəsaiti ödənilməsi məsələsi ortalığa çıxır. Bu da sizlə əvvəlcə danışılmış, razılaşdırılmış şəkildə olur ki, bir 30 gün, 50 gün, 60 gün vəsait müddətlərdə ödəniş həyata keçiriləcək. Bu zaman bu məhsuldan istifadə edərək siz dərhal maliyyə vəsaitini əldə edə bilərsiniz ki, öz istehsalınızı, öz yeni müştəri bazanızı genişləndirməyi davam etdirəsiniz və vəsaitləri dərhal şəkildə nağdlaşdırıb əlinizdə istifadə üçün hazır saxlayasınız. Bu məhsulda belə deyək, sizin üçün daha üstün cəhətlərindən biri də odur ki, siz banka müraciət etdiyiniz təqdirdə həmin bank tərəfindən də qarşı tərəf sizin malı satdığınız, ixrac etdiyiniz şirkət bu məhsulu satacağınız insanı təhlil edir. Yəni, satacağınız hansısa bir şirkətdirsə, bizim vasitəmizlə, bank vasitəsilə, qarşı tərəfdə olan banka müraciət göndərməklə biz həmin alıcının reytingini, alıcının imkanlarını dəqiqləşdiririk və baxırıq ki, onun işlədiyi bank və yaxud da ki, bizim tanıdığımız hər hansı bir bank bu mal alan şirkətin imkanlarının hansı şəkildə qiymətləndirir. Onun imkanları çatacaqmı sizin borcunuzu ödəməyə və yaxud da ki, yox. Eyni zamanda biz bu məhsulların, sizin məhsullarınızın ixrac olunması yönündə sizin mallarınızın xarici bazarlara çıxışını asanlaşdırdıq və sizə yeni öz sahəniz üzrə bizim mövcud olan hansısa bir belə deyək, təcrübənizdə olan satışlarla yanaşı, mövcud olan alıcılarla bağlı məlumatları da əldə edə bilirsiniz. Onların reytinglərini öyrənə bilirsiniz ki, bu yaxınlaşdığımız təqdirdə ki, mən məsələn, Rusiya bazarında olan Magnet Market nə hansısa bir mal satışı həyata keçirmək istəyirəm. Bu zaman biz həmin Rusiya Federasiyasında olan bizim belə deyək, demiş, banklarımızla, hansı ki, əlaqələrimiz olan banklarla dəqiqləşdiririk və sizə bu informasiyaları çatdırırıq ki, siz bu şirkətlə işləyə bilərsiniz. Onlar sizə ödənişlərini normal şəkildə eləyəcəklər və yaxud da ki, hansısa bir bizim də praktikamız olan problemlərlə rastlaşmışıq. Burada əsas məsələ faktoring məhsulundan istifadə olunmasında əsas sizin üstünlüyünüz ondan ibarət olacaq ki, siz zaman gözləmirsiniz, vəsaitinizi dərhal alırsınız və vəsaitinizi dərhal aldığınıza görə istehsalınızı da fasiləsizlik təmin olunur. Hansısa inflyasiya və yaxud da ki, devalvasiya problemləri ilə üzləşmirsiniz, müştərilərinizdən malın satışını həyata keçirdiyiniz təqdirdə narazılıqlar olmur, onlarla müddətin qısa olmasını belə deyək ki, tələb etmirsiniz, müəyyən qədər daha uzun müddət təklif edə bilirsiniz ki, bu da sizin bazarınızı genişləndirir. Əksinə olaraq, ola bilər ki, siz idxalatçısınız, mal idxal edirsiniz xarici ölkələrdən, bu zamanda siz faktoring məhsulundan istifadə edə bilərsiniz. Məsələn, siz malı satmışsınız, malı idxal edirsiniz, ixracatçı isə vəsaitin daha tez alınmasını və yaxud da ki, dərhal alınmasını istəyir. Burada ola bilər sadəcə olaraq həmin ixracatçının daha çox vəsaitə ehtiyacı olması, ola bilər müəyyən dərəcədə güvən məsələlərinin olması. Hal-hazır ki, post-pandemiya dövründə bilirsiniz ki, ölkələrdə müəyyən dərəcədə bütün dünya ölkələri üzrə müəyyən dərəcədə reytinglərinə təsir edən iqtisadiyyatın ümumi şəkildə aşağı düşməsinə görə müəyyən dərəcədə təsir edən amillər var, hansı ki, belə deyək, daxili qiymətləndirmə olmadığı təqdirdə xarici tərəfdən hansı şirkətlər qiymətləndirirlər. Ola bilər burada müəyyən dərəcədə qüsurlara yol verirlər, müəyyən reytingləri daha aşağı qiymətləndirirlər. Bu səbəbdən bəzi ölkələr əziyyət çəkirlər ki, onların reytingi aşağı oldu və o ölkədə olan şirkətlər bu aşağı reyting nəticəsində mal alışı edən zaman daha sərt şərtlərlə rastlaşırlar.
onlara bildirə bilərlər ki, siz nağd ödəməlisiniz, biz sizlə daha böyük avans məbləğində işləmək istəyirik, siz 70% avans ödənişi həyata keçirin ki, biz sizə malı göndərə bilək. Bu isə bizim idxalatçılarımız üçün uyğun gəlmir, çünki vəsait nə qədər daha uzun müddət əldə olsa, sizin üçün də o qədər daha müsbət olar ki, dövr etməniz daha uzun çəkəcək və vəsaitlərinizi daha səmərəli şəkildə yerləşdirə biləcəksiniz. Bu halda faktorinqdən istifadə etdiyiniz təqdirdə biz müraciəti yönləndirəcəyik qarşı tərəf banka və qarşı tərəfin həmin banka vasitəsilə maliyyə vəsaitlərinin biz tərəfdən sizin reytinginiz təsdiqlənəcək və onların da tərəfdən öz alıcılarının, öz satıcılarının reytingi təsdiqləndikdən sonra biz vəsaiti sizin yerinizə həmin şirkətə köçürdürük. Həmin banka köçürdürük, bank da şirkətin vəsaitlərini ödəyir. Və siz öz vəsaitinizi müqavilədə göstərilmiş, hansısa bir müddət ərzində əvvəlcədən razılaşdırmış 30, 60, 90 gün ərzində ödənişi həyata keçirirsiniz. Və vəsaitin ödənilməsində sərbəstlik əldə edirsiniz. Bunu siz qarantiya ilə də həyata keçirdə bilərsiniz. Sadəcə olaraq qarantiyadan fərqi ondan ibarətdir ki, bəzi şirkətlər var ki, qarantiyada nağd vəsait rol oynamır. Bu səbəbdən də şirkətlərin bəziləri qısa müddətli qarantiyalara, ödəmə qarantiyalarına üstünlük verirlər. 30 günlük, 60 günlük, amma bu halda nağd vəsaiti aldıqlarına görə daha uzun müddətlərə də uyğun ola bilərlər. Eyni zamanda siz idxal faktoringi ilə məşğul ixrac faktoringi ilə fəaliyyət göstərmək istəyirsinizsə, bu zaman indiki dövrdə yenə də vurğulayıram, post-pandemiya dövründə xarici şirkətlərin də dayanıqlığında problemlər olduğunu nəzərə alaraq daha yaxşı olar ki, hansısa bir bank vasitəsilə olan məhsullardan istifadə edəsiniz və bu məhsulların sayəsində öz ödənişinizi, alacağınızı və yaxud da ki, mal alacağınızı və yaxud vəsait alacağınızı təsdiqləyəsiniz. Çünki ola bilər ki, o həmin şirkətlər istehsalatlarında müəyyən fasilələr yaransın, istehsalatlarını həyata keçirə bilməsinlər. Bu faktoring məhsulunda da bildiyiniz kimi bütün şərtlər razılaşdırılır, malın çatdırılması, malın həyata keçirilməsi və bu şərtlər tam yerinə yetirilmədiyi təqdirdə o zaman sizin belə deyək də, ödənişiniz geri qaytarılır və yaxud da ki, malın çatdırılması təmin olur, geri qaytarılması və çatdırılması təmin olur. Bu baxımdan düşünürəm ki, siz də bizə müraciət etsəz və biznes növünüzdən asılı olaraq, ixrac etdiyiniz maldan, ixrac etdiyiniz ölkədən asılı olaraq müxtəlif növlü faktoring məhsulu, beynəlxalq faktoring məhsulundan istifadə edə bilərsiniz və mallarınızın, alacağınızın daha güvənli olmasına gətirib çıxarda bilər bu məhsuldan istifadə etməyiniz. Əlavə də, belə deyək, sizin hansısa bir suallarınız yarandısa, qısa olaraq faktoring məhsulu haqqında bu qədər. Sizinlə bir slaydı da paylaşacağıq PDF formatında. O slaydlardan da baxa bilərsiniz. Əlavə hansısa bir suallarınız yarandıq təqdirdə birbaşa bizə və yaxud da ki, Nicat müəllim, Əsəvər müəllim vasitəsilə bizə müraciət edə bilərsiniz. İndi də suallarınız olsa cavablanırma, şad olaram. Mənim deyəcəklərim bu məhsul haqqında bu qədər. Əsəvər müəllim, təşəkkür edirəm söz verdiyiniz üçün. Təşəkkür edirəm. Çox sağ olun, çox sağ olun. Deməli, bizim bizim layihənin... Şey güləşdim, var. Baş olma. Rəman yedi, bu cədəsini. Bizim layihənin Vaşıqlarındakı... Özür istəyirəm, bu şeydə... Bizim layihənin Vaşinqtondakı Vaşinqton şəhərində mövcud olan deməli partnyorumuz var, Elşən müəllim, o sual vermək istəyir. Elşən müəllim, eşidirsiniz bizi? Bəli, bəli, məni eşidirsiniz? Bəli, bəli, eşidirik, xoş gəldiniz. Çox sağ olun, bağışlayın, biraz gec qoşula bildi, bizim digər görüşümüz mövzusu düşdü, amma maraqlı maraqlı gəlir. Yəqin ki, bu recording olunur və mən bu tədbirin əvvəlinə də baxa biləcəm. Mənim sualım Bəhruz bəyədir. Bəhruz bəy, ümumiyyətlə bizim layihənin bir hissəsi də ondan ibarətdir ki, burada Exim Bank vasitəsi ilə Amerikadan bu avadanlıqların və s. satışlarına dəstək göstərməkdir.
Siz bu işdə Kapital Bank olaraq və müştərilərinizlə bu işin qurulmasında hansı çətinliklər və imkanları barəsində olub olmamağı barədə fikrinizi bilmək istərdim. Yəni təbii ki, orada bir çox amillər ola bilər. Sadəcə ümumi sözlərlə bir necə deyim fikir söyləyə bilirsiniz. Bizə də maraqlı olar ki, biz necə hazırlayaq bu Amerikadan satıcını və Azərbaycandan alıcını bir araya gətirə bilək ki, onlar öz istəklərinə uyğun alışlarını həyata keçirə bilsinlər. Çox sağ olun, Neşan müəllim. Deməli, belə deyək, sizin bu sahələr üzrə, hansı sahələr üzrə satıcılar olduğunu və o satıcıların hansı növ məhsulları satışını həyata keçirdiyini və yaxud da ki, hansı növ məhsulları alışına ehtiyac olduğunu onları bu şəkildə biz tərəfdən də və siz tərəfdən də hazırlanmış olsa, biz orada həmin alıcıların əlaqələndirilməsini həm sizin tərəfdən, həm bizim tərəfdən həyata keçirdə bilərik əlaqəyə girərək. Yəni, siz öz müştərilərinizin məhsulları barədə hansısa bir listlər, hansısa bir məlumatları bizlə bölüşürsünüz. Biz də öz müştərilərimizə həmin, belə deyək, əgər ehtiyac olsa siz münasib görsəz, ödəniş dəyərləri belə göstərilməklə, price listlər belə deyək, təqdim etməklə. Bunları da biz ümumi şəkildə öz alıcılarımızla bölüşə bilərik ki, siz bu məlumatları da əldə edin və baxarsınız ki, belə bir mallar da var və bunu biz sizin üçün sizinlə əlaqə yaradıb Amerikadan gətirilməsinə nail ola bilərik. Bu şəkildə düşünürəm ki, biz onları əlaqələndirə bilərik. Sizlə bizli, biz öz şirkətlərimizin məhsullarını təqdim etməklə, siz isə öz şirkətlərinizin məhsullarını təqdim etməklə. Alış və satış yönüdür. Düşünürəm ki, bu şəkildə mümkün olar. Tamam, əla. Onda mən sizin kontaktları Sevər bəydən də əldə edərik. Buyurun, masasını... buyurun, təbii ki. Yenə də görüşərik, müzakirə edərik. Çox sağ olun. Çox sağ olun. Təşəkkür edirəm. Məhruz müəllim, Meşə müəllim, təşəkkür edirəm. Mən burada bizim Elçin müəllimi də görürəm. Kapital Bankın növbəti mütəxəssisi. Elçin müəllim Kapital Bankda satış şöbəsinin rəhbəridir. Elçin müəllim, bugünkü danışılan məsələlərə əlavəniz var mı? Çox sağ olun. Elsəvər bəy, çox sağ olun sözü mənə verdiyiniz üçün. Çox gözəl bir webinar keçirdi. Mən düşünürəm ki, hamısı üçün faydalı oldu. Əlavələrim əslində Elşən müəllimin bayaq qeyd elədiyi əməkdaşlıq barəsində idi. Bizdə belə deyək, banklar arasında bir çox networking şirkətlərlə əməkdaşlıq qurulur ki, o networking şirkətlərinin tərkibində yüzlərlə şirkətlər olur. Onlar da belə deyək, banklarla biz onlarla əməkdaşlıq edirik bank sayəsində hansısa bir dəstək olmaq üçün. Bu istər əməliyyatlar barəsində, istər maliyyələşmə barəsində və düşünürəm ki, bu siz üçün də və xaricdə çalışan kim ixracla məşğul olmaq istəyirsə, özün belə deyək də bir target müştərinizi axtarırsınızsa, onda biz onlarla da əlaqələndirə bilərik. Ən azı şirkətin adın, məhsulun və biz onlarla da belə deyək, səhər yeməkləri, biznes lançlar keçirdirdik zamanında. İndi post-pandemiya olduğu üçün webinarlara keçmişik. Amma həftədə 2 dəfə və yaxud da 3 dəfə bizim görüşlərimiz olur. İstəsəz, biz orada dəvət edə bilərik. Bir test edib baxarsınız. Bəlkə orada elə şirkətlər oldu ki, sizin məhsullarla maraqlandı və gələcəkdə hər hansı bir uğurlu əməkdaşlığınız başlayır. Elçin müəllim, təşəkkürlər. Çox maraqlı olardı. Çünki bizim PSA layihəsi olaraq bir növbəti görüşümüz olacaq. Bu həm Gürcüstandakı həmkarlarımızla buradan Amerikadan bu Exim Bank məhsullarının satışına məsul olan o şirkətləri dəvət etmişik. Birincisi o Export Credit Insurance verən təşkilatdır, digəri isə Lender, yəni bank olaraq o vəsaitin ayrılmasına. Mən düşünürəm ki, bir orta məxrəcə gəlmək olar. Çünki Azərbaycanda bu günləri çox sayda fermerə bir çox maraqlı məhsullar var ki, bunlar satmaq istəyir və oradan da almaq istəyənlər var. Yəni biz ona bir necə deyim, fərdi qaydada case by case qura bilsək, o həm satıcı faydalanacaq, həm alıcı və digər tərəfdən mən sizə bildirim ki, PSA layihəsi olaraq o təmənnasız o əlaqələndirmədir, logistika məsələləridir. Burdan təbii ki, layihənin dəyərindən asılı olaraq o logistika məsələlərində PSA layihəsi öz tövhəsini, maddi tövhəsini və təşkilatı tövhəsini verə biləcək.
Yani onu da nəzərinizdə saxlayın ki, o həm satıcıya faydalıdır, eyni zamanda alıcıya da faydalıdır. Yani demək istədiyim bu qədər. Təşəkkür edirəm, Əhməd bəy. Sağ olun. Çox sağ olun Elçin müəllim. Bizim izləyicimiz İsa müəllim Şəfiyevin sualı var. İsa müəllim Azərbaycan Aqrar Universitetinin müəllimidir və burada çoxlu sayda tələbəsi var. Eyni zamanda da Aqrar Universitetinin doktorantıdır və idxal ixrac əməliyyatları sahəsində doktorluq dissertasiyası üzərində işləyir. İsa müəllim buyurun, sualınız kimədir? Buyurun səsləndirin sualınızı. Sağ olun, Məhəmməd Əsəm, söz verimdə görə. Hamını salamlayıram və çıxışlara çox sağ ol deyirəm. Həqiqətən çox əla məlumatlar, yararlı məlumatlar idi. Mən elə Əsəm dedi kimi, elmi işim adı bu xarici qısa fəaliyyətin çoxdur müəssisələri. Oradan sadəcə olaraq ümumi fikirlərlə var, UÇOT hissəsindən bir hissəsindən, belə deyim də. Ölkəmizdə bu ixraçla bağlı UÇOT-da biraz standartlıq yoxdur. Yəni, ümumi bir standarta düşmüşdür. Çalışdığımız qədər hər bir ölkənin özünü yumuşaldılıqdır. Həmin ölkə necədirsə, ölkəmiz ona uyğunlaşmağa çalışır. Bir bununla bağlı ümumi bir şeylər eləmək üçün planlar olurmu, fikirləşirmi? Bir budur. Bir də ikincisi, gömrük əməliyyatlarında həmşə tələbələrimlə və ya da belə çox əksər tələbələrim çox doluqla, xarici fəaliyyətdə gömrüklə bağlı bir sıxıntı yaşlar hansı gömrüklə, fəaliyyət baxımından gömrük yox. Komitələrdə bəzən sənədlərin geyişməsi və yaxud da ki, öz istəkləri formaya salmaq, istədikləri vaxt sənəd geyişdirə bilirlər, istədikləri vaxt tez verə bilirlər. Yəni, bir də belədirsə, rahatlıqla bunu həyata keçirə bizim məhsullarımızın, xüsusilə kət sarıf məhsullarının ixrac etmək üçün xüsusi şərtlər var. Avropa və ya Amerika üçün xüsusi şərtlər var ki, onların keçməlidir. Toxumun qeydə salmaq, məsələn, ixracın izlənməsi şərtlər o qədər çoxdur ki, bundan çox adam gedə bilmir. Onun görə də Avropaya və Avropaya dünyanın digər ölkəsinə ixrac məhsulu çıxara bilmirik. Bundan da bağlı işlər az gedir, mən elə düşünürəm. Bundan bağlı çoxdur, belə baxın, bu çox geniş müzakirə olmalıdır, amma ümumi fikirlər yəni nə yerdədir, yəni bundan bağlı yeniliklər olur, müzakirə gedir necə? Nizat müəllim, mən belə başa düşürəm, bu birinci növbədə belə sizə aid olan yönələn sualdır, bu nədənlədir, ümumi fikirlərlə bağlı, siz bu barədə... Mən sualın birinci uçot hissəsini tam olaraq anlamadım. Varsa... UÇOT'un tam istəyisi ondan deyirəm ki, ölkəmizə tam standart mən UÇOT'um. Nə qədər istədimsə də tam standartına baxam, orada tam standart yoxdur. Ölkə tərəfindən tam təmizləmə yoxdur. Məsələn, Rusiyanın ixrac əməliyyatlarını UÇOT'u biraz fərqləndirirlər, Türkiyənin başqa, Avropanın başqa. Fərqli dəyişiklər baş verir UÇOT'da. Mən müəssisə daxili hal, ölkə üçün deyil bu. Elə bir fərdi yanaşma var. Mən bunun baxımdan deyirəm. Bundan bağlı necə bir fikirlər var onunla bağlı? Daha çox şirkət daxili proseslərin tənzimlənməsi ilə bağlıdır və daha çox korporativ idarə etmə standartları ilə bağlıdır. Bilirsiniz ki, müəssisələrin UÇOT sistemi ilə bağlı hal-hazırda kifayət qədər islahatlar həyata keçirilir və bu kölgə iqtisadiyyatının əsas problemlərindən biridir. Yəni, UÇOT-un gizlədilməsi UÇOT-da çıxılır. Və bu ilə bağlı, təbii ki, mən sizlə razıyam ki, dünya praktikasında müxtəlif, yəni bir mənalı yox, müxtəlif beynəlxalq standartlar var. Və bu beynəlxalq standartlar hər biri korporativ idarə etmə standartlarının tətbiqi əsasında, tətbiqi olacağı təqdirdə həyata keçirilməsi mümkündür. Əgər bir şirkət korporativ idarə etmə standartlarını tətbiq etmirsə, onun maliyyə hesabatları olsun, digər məsələlər olsun və xüsusən UÇOT məsələsi olsun, orada hər hansı bir beynəlxalq standartlara uyğun və yaxud standartlara cavab verəcək bir proses biz müşahidə etməyəcək. Dünyada həm xidmət, həm UÇOT, həm mal məhsul üzrə müxtəlif həm standartlar, həm texniki tənzimləmələr var. Bu standartların tətbiqi istiqamətində, iqtisadiyyatında belə deyək ki, ümumi sahibkarlıq sahəsində bu sahələr daxili, yəni fərdi yanaşma daha çox önəmlidir. Bu sahə ilə bağlı dövlətin bu yaxında da ölkə başçısı şirkətlərdə, həm dövlət şirkətlərində, həm özəl sektorə tövsiyə olaraq korporativ idarə etmə standartlarının tətbiqini tövsiyə elədi və vurğuladı. Yəni bu birbaşa olaraq həm UÇOT da daxil olmaqla və digər proseslər daxil olmaqla korporativ idarə etmə standartlarının tətbiqidir. Təbii ki, hər birimiz UÇOT standartları, UÇOT-un yüksək səviyyədə
qurulması, USOT-un təşkil edilməsi hər birimizin istəyidir. USOT düzgün olarsa, datalar düzgün olacaq. Datalar düzgün olarsa, ölkənin ortaya çıxacağı əlavə dəyər və gələcək illər üçün iqtisadi artım, ticarət artımı proqnozları da dürüst və şəffaf formada olacaq. Və bunun da kökündə ilk növbədə kölgə iqtisadiyyatı ilə mübarizə deyilir. Nə qədər ki, kölgə iqtisadiyyatı hal-hazırda əgər bir sahibkar ki, kölgə iqtisadiyyatında daha çox işləməyə meyillidir, onun ümumi həm əmək haqqı uçuqları olsun, həm istehsal uçuqları olsun və yaxud digər uçuq qeydiyyat məyannamə xarakterli məsələlər olsun, orada kölgə zaten müşahidə olunacaq. Dediyim kimi, bunların hər birinin kökü korporativ idarə etmədən asılıdır və burada dövlət şirkətləri üçün 2016-cı ildə həm dövlət tərəfindən, həm dövlət başçısı tərəfindən, həm də Nazirlər Kabineti tərəfindən müəyyən olunmuş qaydaları var. Burada şirkətlərdəki idarə etmə, müşahidə şurası, komitələrin qurulması, reimbursement sistemi, yəni CEO və onun timinin maliyyələşdirilməsi, ki motivasiya xarakterli olsun, şirkətlərin mənfəəti və dividendlər çıxması. Özəl sektor üçünsə, özəl sektor dünyada müəyyən olunmuş müəyyən qaydalar var, metodologiyalar var. Bu bir deyil, iki deyil, müxtəlif korporativ idarə etmə standartları var. Buna özü mənimsəməli, özü tətbiq etməlidir. Bu tətbiq istiqamətində də mənə gəlir ki, müəyyən qədər işlər görülüb və görülməkdədir və bu tədrici olacaq bir prosesdir. Dünyanın heç bir yerində kölgə iqtisadiyyatı bir anda azala biləcək bir proses deyil. Tədrici proseslər islahatlarla paralel gedəcək bir məsələdir. Birinci sualınıza bu şəkildə cavab verdim. İkinci sualınız yardımda qalır. Əsas ikinci sual deyim, İkinci sual əsasən bu üçüncü gömrük məsələsinin qırağı qoya bilər. Bu kət təsərrüfatı məsələsinə bağlıdır. Yəni bizdə kət təsərrüfatı xüsusi təsərrüfatlardır. Yəni hektarları az olanlardır, insanlar əlindədir. Amma Avropaya mal çıxartmaq üçün kət təsərrüfatı məhsullar çıxartmaq üçün sənədlər çoxdur da. Daha doğrusu struktur belədir də, qaydalar və etaplar çoxdur. Amma bir fermer öz üstünə götürə bilməz. Bununla bağlı ya kət təsərrüfatı ya da ki hansısa bir qurumca məşğul olmalıdır. Necə planlamalar var bununla bağlı? Kənd təsərrüfatı ixracı ilə bağlı məsələlərdə mən sizdən qismən razıyam. Amma prosedur və sənədləşmə prosesində sizdən razı deyiləm. Ona görə ki, kənd təsərrüfatı sektorunda prosedurlar ilk növbə sertifikatlaşdırma, yəni ölkədən çıxmaq üçün icazələrin alınması, daha sonra gömrük, daha doğrusu sonra ixrac bu proses. Birinci, məsələn, bu hissəsinə toxunaq, sonra onun fərdi şəkildə ixrac edə bilmək və yaxud bilməmək məsələsi toxunaq. Kənd təsərrüfatı məhsullarının tələb olunan sertifikatlar. Birincisi, fitosanitar bitkiçilik məhsullarındadır. Bunun müddəti var, dövlət tərəfindən qeyd olunmuş və Qida Təhlükəsizliyi Agentliyi tərəfindən sertifikatın verilməsi və institut tərəfindən laboratoriyanın həyata keçirilməsi. İkinci, heyvanlıq məhsulları ilə bağlı baytarlıq sertifikatının verilməsi. Üçüncü, məhsulun keyfiyyətini özündə ehtiva edən Avropa və beynəlxalq təcrübədə health certificate ilə Azərbaycanda əvvəl keyfiyyət sertifikatı olan, bugünkü adı ilə qida təhlükəsizliyi sertifikatı olan və qida təhlükəsizliyi tərəfindən verilən sertifikatdır. Bu sertifikat Avropa Birliyi və digər tələb olunan ölkələrə ixrac zamanı göndərilən sertifikatdır. Və bunun da verilməsi qısa müddətdir. Və bu qida və kənd təsərrüfatı sahəsini əhatə edən məhsullarla bağlı qeyd etdiyim sertifikatlardır. Bir də mənşə sertifikatıdır. Malın mənşə ölkəsinin müəyyən olunmasına bağlı. Mənşə sertifikatı da yəqin ki, siz bilirsiniz, bu əgər Azərbaycanın hər hansı bir ölkə ilə preferensial sazişi varsa və yaxud azad ticarət sazişi varsa Azərbaycan mənşəli məhsullar üçün ixrac vaxtı qarşılıqlı razılaşma əsasında əgər rüsuma, yəni düşməmək üçün, yəni rüsumdan azad olunması üçün tətbiq olunan bir sertifikatdır. Yəni, mən Azərbaycanla Rusiya Federasiyası arasında preferensial ticarət sazişi var və sazişi əsasən bir növ ümumiyyən azaddır. Məsələn, Türkiyə ilə bizim preferensial ticarət sazişimiz var. Bu yaxında keçən ildə dövlət başçıları səviyyəsində bu imzalandı. 15 məhsul götürülüb, onların tərkibində çox az kənd təsərrüfatı məhsullarıdır. Və bu məhsullar 100% olaraq rüsumdan azad olunur.
Amma Azərbaycan mənşəli və Türk mənşəli məhsullardan söz edir. Hər məhsulun komponentlərində xarici komponentlər daha çox olarsa, o Azərbaycan mənşəli, yəni Made in Azərbaycan brendi ilə hesab olunmur. Və avtomatik olaraq ixrac vaxtı da baxılır sertifikata, sertifikata uyğun olaraq ondan rüsum alınır. Ki bu bizim razılaşmamız sizin və bizim yerli məhsullar. Əgər məhsul re-export olunursa və yaxud burada istehsal olunur, amma komponentinin 80 və yaxud 90% xarici komponentlərdirsə, bu artıq Made in Azərbaycan və Azərbaycan mənşəli hesab olunur və buna rüsum tətbiq olunur. Bu rüsumun tətbiqini müəyyənləşdirən həmin sertifikatdır, mənşəli sertifikatdır. Demək ki, kənd təsərrüfatı məhsullarına, misal üçün pomidor götürəsiniz, kənd təsərrüfatı məhsuludur, düzdürmə? Fitosanitar mənşə sertifikatı. Avropa Birliyinə gedirsə, qida təhlükəsi sertifikatı. Mənşə sertifikatı bir gün ərzində verilir. Fitosanitar sertifikat müddəti düzdür, bir qədər var, amma qısa müddət ərzində verilməyə çalışın, laboratoriyanın nəticəsi var. Problem ondan ibarətdir ki, bizim bundan əvvəlki illərimizdə Avropa Birliyinə ixrac etdiyimiz zaman bizim məhsulların, bu 4-5 il bundan qabaq, məhsulların müəyyən keyfiyyətində nasazlıqlar olur. Avropa Birliyi tərəfindən bu qəbul olunmurdu və bizim üçün bir qırmızı xətt qoyulmuşdu artıq ki, Azərbaycan məhsulları Avropa Birliyi ölkələrinə gedən zaman yenidən yoxlansın. Yəni, bizim sertifikatın güvəni o səviyyədə deyil. Bu gün isə Qida Təhlükəsizliyi İnstitutu tərəfindən verilən sertifikat güvənilən etibarlı sertifikat. Hətta Gürcüstan tərəfdə belə bəyan olunub ki, hətta Gürcüstan məhsulları belə Qida Təhlükəsizliyi İnstitutunun laboratoriya rəyi ilə Avropa Birliyi ölkələrini ixrac edə bilər. Yəni o qədər güvən və etibar qazanıb Avropa Birliyi ölkələrində. Bu baxımdan Avropa Birliyinin məhsul, kənd təsərrüfatı məhsulunu niyə ixrac edə bilmirik? Bu ayrıca bir böyük bir mövzudur. Burada rəqabət qabiliyyəti var, qiymət fərqlilikləri var, keyfiyyətli məsələlər var. Avropa Birliyinin direktivləri var, tələbləri var və bilirsiniz ki, Avropa Birliyi ölkənin tələbləri MDB ölkənin tələbləri kimi deyil. Daha bir qədər sərtdir. Bizim kənd təsərrüfatı fermerləri üçün də daha çox ixrac etmək üçün fermerlərin bazara çıxmağın müxtəlif platformaları var. Bunlardan biri azexport.az portalı bizim nəzimizdə fəaliyyət göstərir. Əgər sifariş gələrsə biz yönəldirik. Fermer özü ayrıcılığa çıxarda bilmirsə məhsulunu, gücü çatmırsa, xaricdə hər hansı bir şəxsən özü xaricdə müştəri tapa bilmirsə, onun üçün dövlət şirkəti var, kənd təsərrüfatı nazirliyi yanında ərzaq tədarükü və təchizatı. Müraciət edir, məhsullar ortaq razılaşma əsasında əldə edilir və yaxud Azərbaycanda müxtəlif böyük şirkətlər var. Bizim hal-hazırki dövrəmdə Azərbaycan fermerləri həmin şirkətlərlə razılaşırlar, işləyirlər, o işləməyə görə də öz məhsullarını göndərirlər. Gələcək dövrlərdə bizim ümidlərimiz olur ki, hər bir fermer özünü ayrıca bir biznesmen kimi hiss eləsin və özü ayrıqda ixrac eləsin. Bu həm diversifikasiya nöqtəyi nəzərdən, həm sahibkarların sayının artması, şaxələrin çoxalması, həm də bizim məhsulların xarici bazarlardakı belə deyək, təklifinin artmasına gətirib çıxardacaq, təklif sayının artmasına gətirib çıxardacaq. Bu özü də önəmlidir, amma bunun üçün bir vaxt lazımdır, bir müəyyən bir dövr keçməlidir. Biz ümid edirik ki, o dövr gələcək. İnşallah. Suallarım yəqin, cavablarım qanun elədi. Mən bir də Elsəvər müəllim, burada kənarda bir sual var idi. Ona qısa cavab vermək istəyirəm. Deməli, mənə çıxışın zamanı qoyuldu. COVID-19 xarici iqtisadi əlaqələr istisna olmaqla COVID-19 pandemiyasının kənd təsərrüfatındakı resesiyaya necə təsir göstərə bilər ki? Bu bir sual kimi qoyuldu. Bu suala cavab olaraq bildirmək istəyirəm ki, kənd təsərrüfatında resesiya qeydə alınmayıb. Yəni, iqtisadi artımda ümumilikdə Azərbaycanda enmə müşahidə olunub, amma kənd təsərrüfatında enmə qeydə alınmayıb. 2020-ci ilin iyun ayının ortalarının statistikasına əsasən, yanvar-iyun ayları ərzində kənd təsərrüfatında 4 milyard manatdan bir qədər çox əlavə dəyər istehsal olunub. Və bu da ötən illə müqayisədə 2,2
faiz çoxdur. Heyvandarlıqda 3,2%, bitkiçilikdə isə 1,1% artım var. Ümumilikdə kənd təsərrüfatında artımın səbəbi bəllidir. Pandemiya dövründə, burada əsas iki səbəb var. Pandemiya dövründə qeyri-qida sahələrinin, qeyri-qida məhsullarının fəaliyyətinin qısa müddətli dayanması və indilərdə Azərbaycanda artıq yumşalma proseslərinə doğru gedir və açılır. Nəzərə alın ki, şarlıq sarayları da bağlanır və bu da kənd təsərrüfat qida ərzaq məhsullarının bundan daha çox arta bilə bilməsinə təsir göstərə bilərdir. Amma qeyri-qida məhsulları bazarında dayanma var və bundan əlavə insanların gəlirlərinin əsas hissəsi, konsentrasiyası qida məhsullarındadır, kənd təsərrüfatı məhsullarındadır. Bu baxımdan dünyanın heç bir ölkəsində, daha doğrusu heç bir deməyək, böyük əksəriyyət ölkələrində kənd təsərrüfatı və ərzaq qida sahəsində ciddi bir azalma müşahidə olunmamış, əksinə artım müşahidə olunmuşdur. Və Azərbaycanda da bu var. Və ümumilikdə biz məsələyə bir qədər daha çox azlıq qabiliyyət nöqtəyi nəzərdən baxsaq, elə bugünkü statistikanı demək istəyirəm ki, pərakəndə ticarət dövriyyəsi də azalma müşahidə olunub. Amma yeganə artım ərzaq, tütün və içki məmulatlarındadır. Təxminən ümumilikdə statistikaya uyğun olaraq qeyd edim ki, yəni bu ərzaq və kənd təsərrüfatındakı istehsal həm də pərakəndə ticarət dövriyyəsindəki ərzaq məhsullarının artımı ilə də birbaşa bağlıdır. Çünki insanların gəlirlərində müəyyən azalmalar var və bu azalmalar fonunda insanlar gəlirlərini daha çox konsentrasiyasını ərzaq və kənd təsərrüfatına yönəldirlər. Bundan əlavə də zaten əlində yığımı olan və qənaət etmiş şəxslərin də qeyri-qida məhsullarına yönəldə biləcək bir istiqaməti məkanı yoxdur. Yenə də onlar öz sosial təminatını və tibbi ləvazimatlarını təmin etmək üçün öz maliyyələrini, likvidlərini ora yönəldirlər. Ümumiyyətlə, pərakəndə ticarət dövriyyəsində 2,1% azalma var. O deməkdir ki, alıcılıq qabiliyyəti bir qədər, pərakəndə ticarət dövriyyəsində alıcılıq qabiliyyətini bir növ nümayiş etdirir. Ərzaq məhsullarında 3,5%, içki və tütün məmulatlarında 0,14%, ən çox artım da əczaçılıq məhsulları və tibbi ləvazimatlarda müşahidə olunub 38,2% və bundan əvvəlki dövrdə, misal üçün, internetdən istifadə olunan, misal, bu tipli ləvazimatlardan istifadə artım varsa, bu dəfə biraz azalma müşahidə olunub. Amma ümumilikdə kənd təsərrüfatı ərzaq sahəsində dünyanın əksər ölkələrində azalma deyil, artım var. Bu, həm insanların pərakəndə ticarət dövriyyəsindəki alıcılıq qabiliyyətinin artması ilə də biz bunu müşahidə edə bilirik. Yəni, ərzaq istehlakı artırsa, deməli, kənd təsərrüfatına tələb var və bu tələb də təbii ki, pandemiya dövrü olsa belə artımla müşahidə olunub. Bu qədər. Təşəkkür edirəm Nizat müəllim. İsa müəllim, sualınıza da o birinci sualla bağlı, o sualı zəhmət olmasa bizə ünvanlayın. Zaten bu webinarın təşkilində bizim Nizat müəllimlə katılmaqla ümumiyyətlə bir məqsədimiz ondan ibarətdir ki, səsləndirilən problemləri səsləndirilə biz qeyd eləyək və aidiyyətli dövlət qurumları qarşısında sonra bu məsələlərlə bağlı məsələ qaldıraq ki, məsəl üçün, bu siz qaldırdığınız o birinci mövzu ki, müxtəlif mühasibatlıq standartları tətbiq olunur gömrük rəsmiləşdirilməsində. Mən bildiyimə görə bu gömrükdə baş verir və gömrük idarəsində bu ünvanlanan bir sualdır ki, niyə Azərbaycanda Azərbaycan gömrüyü hər bir ölkənin mühasibat standartına uyğunlaşmalıdır, vahid beynəlxalq standartlardan istifadə eləməməlidir. Bu sualı zəhmət olunsa bizə ünvanlayın, biz Aidiyyət Maliyyə Nazirliyi və Dövlət Gömrük Komitəsi qarşısında bu məsələni qaldıraq. Sahibkarlar da nazir. Çünki bu çoxun özündə bir problemlərə gətirib çıxarır. Ondan sonra vergilər dairəsindən problem yaranır və ona görə təşəkkür edirəm bu sualınıza görə. Xahiş edirəm bunu bizə ünvanlayın. Biz bunu daha dəqiq həmin dövlət orqanlarından aydınlaşdıraq və sizə cavab verək. Bizim bir dənə izləyicimiz sual yazıbdır. Səid Cəfərli. Səid müəllim, deməli, sualı deməli, ünvanlayıbdır həm Nuranə xanıma, həm də Nicat müəllimə. Birinci Nuranə xanıma, mən səsləndirəcəm, amma xahiş edirəm Nicat müəllim, Nuranə xanım, bizim efirimiz belə deyək, sona yetir. Çox qısa və yığcam bu sualları cavablandırın
Əgər izləyicilərimizin başqa sualları yoxdursa da biz webinarımızı yekunlaşdıraq. Çünki iş gününün sonudur. Mən görürəm ki, işdə olan yoldaşlar da artıq yoruluqlar. Ona görə istəmirəm vaxtınızı çoxlan. Deməli, birinci sual belədir, Nurhan xanım. Kapital Bankda akreditiv xidmət üçün xidmət haqqında deməli, akreditiv xidmət üçün xidmətlər haqqında barədə dəqiq məlumat verə bilərsinizmi? Bu xidmət haqqı sabitdir, yoxsa müştəridən müştəriyə dəyişir? Bu birinci sualdır. İkinci sual qeyd olub ki, siz çıxışınızda akreditivlərin girovla verilməsi məlumat verir. Zəhmət olmasa, dediyiniz girov məbləği akreditivə olan necə faiz mütənasibliyində götürülür? Nurhan xanım, buyurun. Çox sağ olun sualınıza görə. Xidmət haqqı bütün müştərilər üçün eynidir və bizim saytda yerləşdirilib akreditivin açılması və ümumiyyətlə akreditiv üzrə bütün komissiyalar orada qeyd olunub və standartdır. Əgər təsdiqli akreditiv tələb olunursa, xarici bankın komissiyası əlavə olunur. O da artıq bankdan asılıdır. Onu da yəni müqaviləyə baxıb sizə məlumat vermək olar ki, hansı bankla olacaq və faiz nə qədər olacaq. Bəli, bütün müştərilər üçün faizlər eynidir. Qaldı ikinci suala. İkinci sualda siz yazmışsınız girov barəsində. Əgər siz ixrac edirsinizsə, girov sizə aidiyyəti yoxdur. Onun alıcı öz bankına təqdim edir ki, ödənişini eləsin. Çünki siz mal göndəririz. Amma əgər siz idxal edirsinizsə, bu halda ödəniş sizin tərəfinizdən keçiriləcəksə, bəli, bu halda girov tələb olunur. O da ki, 100%, yəni akreditivin məbləği girova bağlı olur. Yəni 100 minlik akreditiv açsanız, 100 min sizin hesabınızda bloklaşdırılacaq. Gedir. Müəllimim bağlamışdı. Azərbaycanda digər banklarda olan xidmət haqqı barədə məlumat verə bilərsinizmi? İzzət mənim, bu haqda sizdə məlumat var. Bu hansı xidmət haqqından söhbət gedir? Bugünkü mövzunu. Akreditivlərə olan xidmət haqqı. Bu mövzuda mənim konkret bir məlumatım yoxdur. Mənim bir bayaq alacaq. Onda mən çalışım, mən sualım. Bu bir qədər daha çox dar bir sualdır, konkret sualdır. Bunun daha yaxşı olar ki, maliyyə sahəsində konsaltın xidmətləri göstərən şəxslərdən soruşuldum ki, mən Azərbaycanın digər banklarında konkret olaraq bu xidmət haqqı və ya komissiyalarla bağlı məlumatım yoxdur. Amma bir şey bilirəm ki, bu məhsullar Azərbaycanda bütün komissiya banklarında da yoxdur. Yəni, o komissiya banklarında ki, xarici ölkələrlə münasibətləri daha yaxşıdır. Xarici banklarla münasibətlər daha yaxşıdır. Çünki bu məhsulları zaten həyata keçirmək üçün xarici ölkələrdə çox yaxşı partnyorluq qurmaq lazımdır. Partnyorluq üçün də yaxşı güvən, etibar formalaşdırmaq lazımdır. Deməli, biz hamımız yaxşı bilirik ki, Səhət müəllimin sualına cavab olaraq, bankların akreditiv məhsuluna və yaxud da zəmanətə qoyduğu xidmət haqları bir çox halda müştəri ilə bankın arasında olan işgüzar münasibətdən asılıdır. Bu, baxmayaraq ki, bank ola bilər ki, misal üçün, rəsmən öz xidmət haqlarını elan edə bilər. Adətən, mən bizim müşahidə elədiyimiz 0-dan 5%-ə qədər dəyişir. Akreditiv və yaxud da zəmanətə maksimal 0%-dan 5%-ə qədər dəyişir. Burada bankların yanaşması müxtəlifdir. Misal üçün, elə bank var ki, müştərinin bütün dövriyyəsi oradandır, il ərzində böyük dövriyyə keçir hesablarından və orada təbii olaraq ki, bank müştəri məmnunluğu qazanmaqdan ötürü rəsmən dərc elədiyi tariflərdən aşağı tariflər edir. Yəni, misal üçün, akreditiv üçün 3%-dirsə də, o böyük dövriyyəli müştərisi üçün 2% tətbiq eləyə bilər, 1,5% tətbiq eləyə bilər və yaxud da hər hansı bir əlavə səmərə əldə eləməkdən ötəri 0% tətbiq eləyə bilər. Bu, sırf bankın idarə heyətinin qərarı əsasında müəyyənləşdirilir və hər müştəriyə o individual yanaşma da göstərilə bilər. Misal üçün, müştəri ola bilər ki, birinci səfər müraciət edir, bəli, onun misal üçün 3% tətbiq olunur. Lakin müştəri davamlı olaraq bir neçə il ərzində bankda dövriyyəsini artırır, özünün yaxşı müştəri kimi nümayiş elətdirsə hər bir halda, artıq bank onun xahişi əsasında məsələni idarə heyətində qaldırır və idarə heyətinin qərarı əsasında
onun misal üçün akreditiv üzrə komissiyasını 2% indirə bilər, 1% indirə bilər. Yenə də burada hər şey aslıdır müştərinin bankdakı tarixçəsindən, onun partnyorluğunu və banka verdiyi səmənə ilə bağlı. Amma belə müşahidə olunan faizlər 0-5% arası dəyişir. Ümidvaram Said müəllimin sualını tamamilə cavablandıra bildim. Əgər kapital bankdan kollegaların əgər başqa bir deyiləri yoxdursa da, suallar əlavələri yoxdursa da, mən belə bilirəm. Mən fikirləşirəm ki, Bəhruz müəllimin əlavələri var. Çox sağ olun. Belə deyək, Əsəvər bəy, biz müştərilərimizə müəyyən dərəcədə belə deyək də, istənilən halda hansısa bir individual yanaşmanı həyata keçirdirik, amma maliyyələşmə akreditiv və faktoring faizləri əsasən beynəlxalq bazarlardan asılı olduğuna görə ixracatda və idxalatda bu faizlərə ən çox təsir edir qarşı tərəfin ölkəsi və qarşı tərəfdə olan təsdiqləyən bankın təqdim etdiyi faizlər və bu siz dediyiniz kimi müxtəlif banklarda müxtəlif sürdü, amma əsas digər məsələyə təsir edən digər belə deyək də, nüanslar da var ki, bunlar bankın imkanları və bankın xarici ölkələrdə digər nüfuzlu banklar tərəfindən tanınması da əsas olur. Bu baxımdan da bankın həcmi nə qədər böyükdürsə, bankın imkanları nə qədər genişdirsə, o zaman daha belə deyək də, münasib faizlər əldə eləmək olur. Çünki bankın reytingi daha yüksək olur və bizim də hansısa bir şirkətə verdiyimiz garantiyanı təsdiq edici bank daha ucuz bir risklə qiymətləndirdiyinə görə daha ucuz faizlə təmin edir. Bu baxımdan mən düşünürəm ki, əgər belə deyək də, mən reklam olmasın deyə faiz dərəcələrini elan eləmək istəmirəm. Sadəcə olaraq ehtiyacı olan və yaxud da hansı bir konkret əlində belə deyək, proyekt olan bir insan müraciət eləsə müqavilə ilə biz dərhal həmin anca belə deyək, bizim call center müraciət eləsə və yaxud bizim özümüzə əlaqə vasitələrimizə müraciət eləsə biz onlara mütləq şəkildə faizi dəqiq olaraq bildirə bilərik. Təşəkkür edirəm. Çox sağ olun Bəhruz müəllim. Nicat müəllim, əgər sözünüz yoxdursa da bugünkü webinarımızı yekunlaşdıraq. Mən tərəfdaşlarımıza təşəkkür edirəm. Müəllim sizə Əsər müəllim sizə sağ olun. Hüseyd rəhbərliyinə və Kapital Bankdan dostlarımız Bəhruz bəyə, Elçin bəyə və Nuranə xanıma özlərinin təşəkkürlərini bildirirəm. Bugün maarifləndirdilər sahibkarları və sahibkarların da öz dəyərli vaxtlarını ayırıb bizə qoşulduqları və öz fikirlərini, rəylərini, təkliflərini bizə bildirdikləri üçün təşəkkür edirəm. İsa bəyə də görmüşdən deyim ki, gömrüklə bağlı hər hansı bir dəyərli təklifləri varsa, fikirləri varsa, rəyləri varsa Əsəvər müəllim vasitəsilə bizimlə çalışa bilərlər. Biz işçi qrupumuz var, işçi qrup əsasında bu məsələləri səsləndirə bilərik. Sizin də təklifləriniz bizim gələcək islahatlarda, təkmilləşdirmələrdə birbaşa rol oynayar. Oldu. Təşəkkür edirəm hər bir iştirakçıya. Minnətdaram. Çox sağ olun ki, qoşulduq, iştirak elədiniz, maraqlı müzakirələr apardıq. Mən əminəm ki, bu bizim sonuncu webinardır. Biz bir neçə belə bu mövzuda daha aktual mövzular olduqca bir daha görüşəcəyik. Sağ olun, təşəkkür edirəm. İnşallah gələn webinarda görüşərik.